Salam dəyərli Yenusavat oxucular, izləyiciləri, bizi Facebook üzərindən izləyən tamaşaçılarımız daha bir canlı yayın verişində sizləri xoş gördük. Gündəmin əsas mövzularını qonaqlarımızın iştirakı ilə, sizlərin iştirakı ilə müzakirə etməyə davam edirik. Bugünkü canlı yayınımızın mövzusu təhsilini bitirib ölkəyə dönən Syracuse Universitetinin, Amerikada yerləşən Syracuse Universitetinin hüquq fakültəsinin məzunu Elnur Aslanın həbsi ilə bağlıdır. Daha dəqiq desək, bu həbs və xarici təhsil alan azərbaycanlılara ölkədə yaradılan və yaxud yaradılmayan şəraitlə bağlı qonaqlarımızın iştirakı ilə bir müzakirə təşkil edəcəyik yaxın bir saat ərzində. Bu müzakirəyə siz də aktiv şəkildə suallarınız, münasibətləriniz, təbii mövqeyinizlə qoşulmağa çalışın. Suallarınızı səslən yazın və biz bunu səsləndirək canlı yayında qonaqlarımızın ona cavab almağa çalışaq. Studiyamızın bugünkü qonaqları isə AK Partiyanın rəhbəri Tural Abbaslı. Xoş gəlmişsiniz Tural bəy. Eyni zamanda hüquq müdafiəçisi, Azərbaycan Demokratiya və İnsan Haqları İnstitutunun rəhbəri, eyni zamanda Moskvada ali təhsil almış Əhməd Şahidovdur. Ümid edirəm ki, fərqli fikirlərin müşayiətinlə biz mövzumuzu müzakirə etməyə nail olacağıq. O baxımdan da elə söhbəti çox uzatmadan mən İstərdim bu həbslə başlayaq, hansı ki sosial şəbəkədə çox geniş müzakirə olundu, müxtəlif fikir. Çünki biz öncədən Elnur Aslanın itkin düşürülməsindən bağlı xəbər aldıq. Bə. Ölkəyə qayıdından 2 gün sonra bir neçə saat onun axtarışı və harada itməsindən bağlı suallar dolaşdı. Sonra da məlum oldu ki, o aparılıb və dünən isə onun 30 sutka həbs almasından bağlı polisə müqavimət tabi olmamaq. Bakının Nərimanov rayon məhkəməsində hakim Rəşad Abdulovun sədrliyi ilə keçirildi və məhkəmə və ona 30 sutka inzibati həbs qərarı verildi. O, polisin qanunu tələbinə tabi olmamaqda ittiham olundu. Bax, bunun özü istər-istəməz. Birincisi, mən bu həbslə bağlı sizin mövqeyinizi bilmək istəyirəm, Əhməd bəy. Necə düşünürsünüz? Yəni, bu bir təsadüf idimi? Amerikadan, təhsildən ölkəsinə qayıdan bir gəncin 3 gün sonra həbs olunması həqiqətən də düşünürsünüzmü ki, polisə tələbinə, qanunu tələbinə tabi olmamaqla bağlıydı, yoxsa burada başqa səbəblər ola bilərmi? Təşəkkür edirəm dəvətinizə görə. Mən də bütün Yeni Müsavat qəzetinin və Facebook səhifəsinin canlı izləyicilərini salamlayıram. Tural bəyə də salamlayıram. Bu məsələ ilə bağlı təbii ki, bir hüquq müdafiəçi olaraq biz ilk gündən maraqlanırıq. Amma sosial şəbəkələrdə, xüsusən də müxalif yönlü mətbuat orqanlarında bu məsələnin sırf Amerikada təhsillə bağlı əlaqələndirməsi əslində doğru deyil. Yəni, Amerikada minlərlə azərbaycanlı təhsil alır, yaşayır, zaman-zaman Azərbaycana gəlib gedirlər. Və digər tərəfdən Azərbaycanda hər gün onlarla yüzlərlə insan bu və ya digər formada hüquqi pozuntulara yol verir və cinayət məsuliyyətinə cəlb olunur. Heç bir halda bir şəxsin kimliyi, onun təhsili, hansı ölkədə təhsil alması, sosial, siyasi mənsubiyyəti onun cinayət məsuliyyətindən yayılmasına səbəb ola bilməz. Və adını çəkdiyiniz şəxsdə də mən ilk dəfə adını eşitdim və sosial şəbəkədə onun fotolarını gördüm. Həmin şəxs Amerikada təhsil alıb. Gözəl Azərbaycan, yəni Azərbaycanlı gənclərin xaricdə təhsil alması hamımızın qürur mənbəyidir. Amma bu heç də onun Azərbaycan qanunlarına riayət etməməsi əsas ola bilməz. Və bu məsələ ətrafında gedən müzakirələr, spekulyasiya cəhdlərini də qəbul eləmirəm. Yəni Amerikada təhsil alıb deyə Azərbaycana gələn kimi həbs edildi. Doğru yanaşma deyil. Hər halda hüquq mühafizə orqanlarının əlində bəlli səbəblər var ki, onu 30 sutkalıq həbs cəzasına məruz qoydular. Hər halda mən düşünürəm ki, bu rəsmi açıqlamanı və bu məsələ ətrafında daha dəqiq detalların açıqlanmasını gözləməliyik. Hələ ki, bizim əlimizdə, həm sizin mətbuat nümayəndənin əlində konkret bir fakt yoxdur. Yəni, adam Azərbaycana gələnən 2-3 gün sonra hüquq mühafizə orqanları tərəfindən saxlanılıb və məhkəmənin qərarı ilə 30 sutkalıq həbs cəzasına məhkum olunub. Bu, onun Amerikada təhsil alıb-almamasına heç bir dəxil ola bilməz. Çünki Azərbaycan dövləti, bilirsiniz ki, xaricdə təhsilə böyük önəm verir və 2007-2015-ci illər ərzində Azərbaycanlı gənclərin xaricdə təhsil alması üzrə dövlət proqramı var və bu dövlət proqramı çərçivəsində səhv eləmirəmsə 3558 gənc xaricdə təhsil alıb və prioritet ölkələr olaraq bu siyahıda mən xüsusilə də onu qeyd eləmək istəyirəm. Birinci siyahıda, birinci krallıq deyilir siyahıda, daha sonra Kanada, ABŞ, Türkiyə, Almaniya, Fransa. Yəni, bu Azərbaycan dövlətinin öz vətəndaşlarına, xüsusən də gənclərinə
xaricdə təhsil üçün verdiyi şanslı və seçdiyi ölkələri göstərir. ABŞ da ilk 5-liyə düşən ölkələrdən biridir. Bu baxımdan inanmıram ki, yəni xaricdə təhsil alan gənclərin Azərbaycanda arzu olunmaz şəxslərə çevrilməsi fikri bu kökündən yanlışdır. Yəni. Qayıdarıq detallı müzakirəyə. Mən Tural bəyin fikrini bilmək istəyirəm. Sizin versiyanız necədir? Bu təkcə belə deyək də mediada və sosial şəbəkədə təqdim olunduğu kimi sırf Amerikada təhsil almanın nəticəsidirmi, yoxsa bu həbsin arxasında başqa məqamlar da var? Yox, mən də yəni bir fikirdə Əhməd bəyə razıyam ki, yəni xaricdə təhsil alıb deyə həbs olunmuyor həmin insan. Yəni düz qeyd olundu, 3500-dən artıq xaricdə təhsil alan gəncimiz olub. Hansı ki, o 5000 olmalı idi. Sonradan hakimiyyət gördü ki, onların təbirincə desək, bizim gənclər gedir orada pis-pis vərdişlərə yiyələnirlər və tutalım gəlirlər burada müxalifətə qoşulurlar, söz azadlığı istəyirlər, toplaşma azadlığı istəyirlər. Bundan bağlı da bir çox hakimiyyət deputatlarının, Milli Məclisdəki vəkillərin çıxışları da olmuşdu ki, göndərməyək, onlar orada gedirlər, agent olurlar, gəlirlər burada destruktiv fəaliyyətlə məşğul olurlar. Yəni, Emini mən artıq, belə deyək, 5 illə yaxındır tanıyıram. Çünki Emin Aslan hələ Amerikada təhsil almamışdan öncə də ictimai sektorda aktiv gənc idi və mənim Avropa işimin birində o vəkil kimi çıxış eləmişdi və həmin Avropa məhkəmə işində və 2010-cu ildə parlamentə namizədliyimin qeydə alınmaması məsələsi və qalib gəlmişdik biz həmin məhkəmədə, Avropa məhkəməsində qalib gəlmişdik. Həmin dönəmdə Emin Aslan bəy orada mənim vəkilim idi, yəni vəkilliyi o eləyirdi və ondan sonra da həm ictimai siyasi aktiv gənc idi, sonra Gürcüstanda getdi bir müddət təhsil aldı, orada fəaliyyət göstərdi və QHT sahəsində, qeyri hökumət təşkilatları sahəsində xeyli aktiv gənc idi, yəni müxtəlif proqramlarda, layihələrdə fəaliyyət göstərdi və hakimiyyətin də ona qıcığı ondandır, yəni vətəndaş mövqeyindəndir. Və niyə, məsəl üçün, Emin Aslan gəlir burada müxalif mövqe sərgilir, statuslar yazır, bu ictimai müxalif fəaliyyətlə məşğuldur və buna görə həbs olunub. Yəni burada qeyri-adi... Bu nə edirdi? Məsələn, bilməyən oxucularımız ola bilər, çünki yəni Emin Aslan adı heç də, yəni çox da geniş çevrəyə məlum deyil. Yəni hazır jurnalist deyildi, bloger deyildi. O baxımdan sizin məlumatınız varsa, Emin Aslanın fəaliyyəti nədən ibarət? Fəaliyyəti yenə qeyd edirəm. Əsasən hüquqşünas belə hüquqi yardım sahəsində fəaliyyət göstərdi. Bir çox məsəl üçün mənim işimi götürdüyü layihədə o digər bir QHT grant almışdı. Grant layihə idi 2010-cu il və bu orada gənc mütəxəssis kimi iştirak edirdi və belə hüquq müdafiə, belə deyək, insan haqları sahəsində fəaliyyət göstərirdi. Və belə deyək də, bu qadağan olunmamış bir fəaliyyət formasıdır. Hansı ki, məsələn, İntiqam Əliyev niyə həbs olundu, digər hüquq müdafiəçilər niyə həbs olundu, o qeyri qanun və səhv eləmirəmsə, onun da haqqında, deyəsən, vergidən yayınma haqqında nəsə bir maddə açıblarmış saxta, sonra deyəsən, onu götürüblər. Baxın, adi bir şey deyim. Mən özüm dəfələrlə inzibati həbsə məruz qalmışam. Yəni, burada iki bəhanə olur. Ya ictimai yerdə əsaşı pozmaq, ya tutam ətrafın insanları narahat eləmək, belə deyək də, bu hansı ona daxildir. Və yaxud da ən populyarı polisə tabi olmamaq. Hansı ki, Emin bəy, yəni mən daha çox radikal, biz xarakterizə radikal olmuşuq emosiyan. Anlayın ki, Emin bəy daha sakit, daha əlimli insandır. Mən inanmıram ki, hansısa polis ona yaxınlaşan, hansısa bir qanuni tələb istəyir ondan tələb edə və o etiraz edir. Və burada bir sual yaranır. Yaxşı, inzibati həbs olunursa, mütəşəkkil cinayətkarlığa qarşı idarə bunu niyə tutur? Yəni, bu adi postpatrul xidməti həbs eləyə bilər. Yəni, mütəşəkkil cinayətkarlığa qarşı mübarizə idarəsinin işi gücü qutarıb ki, artıq küçələrdə gedir, yaxınlaşır vətəndaşlara və iki gün, burada baxın, burada nüans nədir? İnsanı həbs eləmək olar, haqlı haqsız bu müzakirə oluna bilər. Ancaq bunu həbs edirsən, iki gün müddətdə xəbər vermirsən, nə əzizlərinə, yaxınlarına, ictimaiyyətə, mətbuat, hansı ki, bu sosial şəbəkələr vasitəsilə bir ajiyataj da qalxmışdı. Yəni, bu adi bir cümlə ilə ki, bəli, həbs olunur filan yerdədir və yaxud saxlanılır filan yerdədir. Bunun gizliliyi nə deməkdir? Demək, burada biz artıq haqlı olaraq şübhələnirik ki, burada artıq insanın həmin andakı fəaliyyəti yox, bu ana qədərki fəaliyyəti, müxalifətdəki fəaliyyətinə görə cəzalandırırlar. Yəni, bunun fərqi yoxdur. İstəyir xaricdə təhsil alsın, istəyir burada təhsil alsın. Apponentiniz də eyni zamanda sizlə razıdır ki, bunun yəni təhsil və xarici ölkədən gəlməsinin heç bir əlaqəsi yoxdur. Amma onun da qeyd etdiyi və mətbuatda da qeyd olunan məqamlar, hüquq pozuntuları saxlanılması və saxlanılarkən ailəsinə xəbər verilməməsi. Sizcə bütün bunların hamısı normal sayıla bilərmi? Yəni, mən Tural bəyin o sözünə vurğu
vermək istəyirəm ki, yəni təbii ki, əgər qrant layihələri varsa və bununla bağlı Azərbaycan qanunvericiliyinə uyğun olaraq vergidən yayınma cəhdləri olubsa, təbii ki, kimliyindən asılı olmayaraq məsuliyyət daşıyır və konkret olaraq onun saxlanması anı ilə bağlı mən də detallara malik deyiləm, amma təbii ki, qanunda nəzərdə tutulub ki, saxlanılan şəxs və ona vəkillə təmin olunmalıdır, ailəsi ilə əlaqə saxlamaq şansı verilməlidir. Mən də bilmirəm, Emin Aslan məsələsində bu nə dərəcədə əməl olunub, amma bu heç də onun Azərbaycan qanunlarını pozmadığını göstərmir. Təbii ki, əgər onun saxlanması zamanı onun hüquqları tapdanıbsa, onun vəkili bu ilə bağlı əlavə bir şikayət iddia qaldıra bilər məhkəmədə, onun hüquqlarını müdafiə edə bilər. Hal-hazırda saxlandığı cəza çəkmə müəssisəsində mi deyim və ya təcridxanada onunla bağlı, rəftarla bağlı əgər narazı qanuna zidd bir hərəkətlər varsa, müvafiq qaydada vəkili bu ilə bağlı vəsadət qaldıra bilər, qanuna zidd hərəkətlər varsa, aşkar olunubsa, bu məsələnin ayrı tərəfi. Amma bu heç bir halda... Düzəliş edeyim, Əhməd bəy, çünki danışanda o istiqamətdə yəni, izah eləsə, yəni, fikirlərin daha yaxşı olar. Baxın, vergidən yayınıb yayınmama bu müzakirə mövzusu ola bilər. Amma bu inzibati xəta deyil. Vergidən yayınmama artıq cinayət məsuliyyətidir. Amma Emin haqqında inzibati həbs seçilib. Demək, bu vergi söhbəti deyil burada. Yəni, vergi söhbəti isə onu məsələn 2 ay müddətinə azadlıqdan məhrum etmək istintaq müddətində. Mən onu bir ehtimal şəklində qeyd elədim. Siz, amma rəsmi açılama var ki, polisə müqavimət. İndi biz həmin tabi olmamaq, bəli. İndi onu biz konkret saxlanma anında ola bilər ki, polisin qanuni əmrlərinə tabi olmayıb və bununla bağlı da saxlanılıb barəsində 30 sutkalıq həbs cəzası verilib. Yəni, hər şey ola bilər. Bu dəqiq detalları biz bilmirik. Hər halda vəkil tuta bilər, öz hüquqlarını müdafiə edə bilər. Bəli, yəni bununla bağlı yəni qanunvericiliyin verdiyi imkanlardan yararlana bilər. Amma biz məsələdən xəbərdar deyiliksə, sosial şəbəkədə bu məsələni daha çox siyasiləşdirək, onun Amerikada təhsili ilə bağlı əlaqələndirək, bu mənim aparentim də mənlə razılaşar ki, bu doğru yanaşma deyil. Sanki Azərbaycanda ABŞ təhsillilərə qarşı qərbdə təhsil almış şəxslərə qarşı bir düşmən mövqeyi varmış kimi bir təəssürat yaratmaq, bu doğru deyil. Dediyim kimi, Avropada, Böyük Britaniyada, ABŞ-da Azərbaycandan getmiş onlarla yüzlərlə gənc var ki, təhsil alırlar, normal şəkildə Azərbaycana geri dönürlər, burada kifayət qədər uğurlu karyeralar da var və dövlət də ən prestijli deyə, ən yüksək postlara həmin gəncləri ilə sürür. Elə mən misal çəkə bilərəm, ölkə başçısı son sərəncamı ilə Dövlət Miqrasiya Xidmətinin rəisi Vüsal Hüseynov səhv eləmirəmsə, ABŞ-da təhsil alıb. Daha sonra Neft Fondunun prezidenti, o da Harvard təhsilidir. Yəni, bu kimi... Bəli, Ərəb şeyhlərinin çox Amerikada təhsil alıb. Yəni, bu demək ki, Ərəb dövlətlər, demokratik dövlət olacaq. Yox, yəni, məsələyə, konkret bu məsələ ilə bağlı fikrimi bildirəm ki, Azərbaycanda ABŞ təhsilli, qərb təhsilli gənclərə yer yoxdur fikrinin yanlış olduğunu. Əlavə məziyyət kimidir? Yəni ki, baxın, hətta yəni bu əlavə məziyyətidir o insanların ki, belə gəncləri dövlət bu məqamda hansısa postlara irəli çəkmək, ondan istifadə eləmək əvəzinə, yəni buna par həbs edir. Burada yəni vurğu tək ona yapılmır, bu xaricdə təhsil alıb deyə həbs olunur. Yəni həm də baxın, belə istedadlı biri var məsəl üçün deyək də adi bir gənc olsun, tutalım, heç bir fərqli, üstün istedadlı məziyyəti olmasın, onu bu və ya digər formada şərləsinə tutsun, bunun özü də cinayətdir, haqsızlıqdır. Amma biri də var ki, məsələn, Einsteini aparıb tutursunuz və məcbur edirsiniz ki, kartoşka soysun. Yəni, bu artıq belə deyək də, dünyaya nədə Mən bugün bugün Azərbaycanda, yəni hər gün onlarla yüzlərlə qanun pozuntuları baş verir və yəni qanunu pozan, cinayət törədən şəxslər olur, onlar barəsində saxlanılma həbs qərarı verilir. Onlar barədə nə siz, nə mən heç vaxt xəbər tutmuruq, çünki bəzi dediyiniz kimi sıravi vətəndaşlardır, onlar barədə bu qədər məsələ qaldırılmır. Və Amerikada təhsil alan bir gənc də təbii ki, istedadlı da ola bilər, savadlı da ola bilər, amma qanun qarşısında hamımız bərabərik. O əgər qanunu pozursa
və bu məsələ ətrafında bir ajataj yaradırsa, bu da düzgün yanaşma deyil. Bir sual verir. Onun o ajatajın aradan qaldırılmasının, məsəl üçün sizə, mənə, Sevinç xanıma və tam tamaşaçılara aydın olmayan o qaranlıq nüansların aydınlığa gətirilməsi üçün nə lazımdır? Bu gün Azərbaycanda məhkəməni düzdür Sevinç xan. Açıq elə məhkəməni, burada cinayət işi deyil, bir şey deyil, dövlət sirri yox. Açıq elə mətbuatı bıraq içəri, qoy Emin sözünü desin, onu həbs edən polis sözünü desin və insanlar artıq özü qiymət versin. Amma bunlar bilirsiniz günün gün orta vaxtı insanı bastırılanma. Yəni məni bilirsiniz ola bilsin mən emosional danışıram bu məsələlərdə. Mən dəfələrlə bu hadisəni şəxsimdə yaşamışam. Yəni oğurlanmışam, aparılmışam. Heç bir mülkü belə deyək, polis formasında olmayan, xüsusi nəqliyyat vasitəsində yox, şəxsi maşınlarda, mülkü geyimli şəxslərdə və bizi bölməyə salanda şükür edirdi ki, polislər imiş bizi aparan. Yəni şükür edirdi o hala. Yəni bu qanun bizsiz qanuni dövlətdə qanunçuluq olmaz, belə olmaz. Yəni bu nəyə gətirir? Bu meşə qanunları, cəngəllik qanunları. Şəffaflıqdır, siz də eyni şeyə tərəf. Siz dedikləriniz mənə qəribə gəlir. Yəni mən dedim insanlara qəribə gəlsin. Yəni çünki mən bir vətəndaş olaraq heç vaxt qanunları pozmamağa çalışmışam. Ona görə mən heç vaxt o dediyiniz hallarla qarşılaşmamışam. Amma mənim bu və ya digər formada nə bilim statusumun olması mənim qanunu pozmağıma səbəb ola bilməz. Mən də sabah qanunu pozsam, mənim də təbii ki mütəşəkkür cinayətkar. Oğurlamaq deməyək. Yəni bu oğurlamaq nə anlamında? Yəni küçədə saxlanmaq. Bəli, maşın saxlayır, 2 nəfər yəni, qovub. Bu normal bir şey. Maşına yəni, cinayətkarlığa qarşı mübarizə idarəsi və digər hüquq mühafizə orqanlarının özünün belə deyək, qanun çərçivəsində cinayətkarı, qanunu pozmuş bir şəxsi saxlama halları var. Yəni indi siz bunu hüquq mühafizə orqanlarının belə deyək, əməliyyat işçiləri daha yaxşı bilirlər. Yəni heç bir cinayətkara ancaq inzibati xətalar yol vermiş insanı zəng edib dəvət edirlər. Müəyyən qanun Əzər Mahmudov haqqında cinayət işi var. Adam əlini qolunu sallaya-sallaya gəlir. Ayrı məsələdir. O ayrı məsələdir. Niyə belə Emin Aslanla bağlı danışırıqsa, yəni onu demək istəyirəm ki, kimin harada təhsil, Eminin Amerikada, Əhmədin Rusiyada təhsil alması onun qanun pozmasına heç də səbəb ola bilməz. Mən də sabah qanunu pozsam, məni də küçənin ortasında saxlaya bilərlər, özünü təqdim edə bilərlər. Mən əgər buna etiraz bildirsəm, müqavimət göstərməyə, mənə zor tətbiq edib polis şöbəsinə apara bilərlər. Bu tam normal qayda. Amma bəyin dediyi və onun sualıcək digər oxucuları da maraqlandıran məqamlar ki, yəni bu məqamda şəffaflıq olsa, yəqin ki, məsələ bu qədər böyüməz. Necə düşünürsünüz, həmin məqamda açıqlama verirsiniz? Çox ola bilər, mən də istərdim. Yəni bu, mən də istəyərəm ki, ölkənin tüm sahəsində şəffaflıq olsun. Amma təbii, təbii. Amma yəni bugün yenə deyirəm, Azərbaycanda hər gün onlarla, yüzlərlə belə deyək, qanun pozuntuları olur, qanunu pozmuş şəxslərlə bağlı məhkəmə qərarları olur. Onların hamısını belə deyək, ayrıca onların saxlama anını görüntüləmə, məhkəmə prosesini açıq şəkildə keçmək. Mən elə bir neçə saat bundan əvvəl Nəsrin məhkəməsində idim, işimlə bağlı bir məhkəmə iclasında iştirak edirdik. Yəni orada yəni hər 20 dəqiqədən bir məhkəmə iclası keçilir, məhkəmə prosesi keçilir. Siz də bunun hamısını açıq şəkildə siz də biz də bəzəyik. Bilməmiş deyilsiniz, yəqin ki, gözəl bilirsiniz. İctimai maraq kəsb edən məsələ ayrıdır. Emin Aslan heç bir ictimai maraq kəsb edən şəxs deyil. Maraq kəsb edənmişsə, baxın, ola bilsin dünənə qədər kəsb edən, amma bugünə qədər biz sizinlə bunu diskusiya ediriksə, bugün tutam yeni müsavat canlı debata bununla bağlı çıxırsa və yaxud da sosial şəbəkələrdə bu məlumatlar yayılırsa, deməli ictimai maraq kəsb edir. Adi bir hal, xatırlayırsınızsa, uzun müddət həbsdə olan bir xanım var idi, həbsxanada hamilə qaldı, filan məsələlər işləyir. Məsələn, dünənə qədər o da ictimai maraq kəsb eləmirdi, amma o məsələ çıxdı və nə oldu? Daxili İşlər Nazirliyi də və Lamiyyə xan, Daxili İşlər Nazirliyi də penitensiyar xidmətdə rəsmi bəyanat yaydılar, insanlara məlumat verdilər. Yəni, sabah bu ictimai maraq kəsb edirsə və sabah bu vətəndaş qarşı durması olmasın deyə, burada müxtəlif təxribatlar törədilməsin deyə, bunların qarşısını kim almalıdır? Bir balaca kağızdır, bəyanat verəcək ki, Daxili İşlər Nazirliyi biz həbsi olub, yəni, etmişi filan edir. Təbii ki, belə bir açıqlama olub, mən səhv eləmək. Yəni indi yəni zaman yəni elə bir əhəmiyyətli deyil 2 gün sonra yəni işte onlar da yenə deyirəm ictimai rezonans doğurdu deyə mən inanıram ki bundan sonra aidiyyatı qurumlar daha geniş açıqlama verəcəklər. Onun məhkəmə prosesi də keçiriləcək. Onun hansı şəkildə polisə tabe olmamaq
anında əks etdirəcək sübut dəlillər olacaq. Yəni yenə deyirəm, mən bu məsələ ilə bağlı konkret faktlara sahib olmadığım üçün, mən də elə sosial mediadan, mətbuatdan izlədiyim üçün, yəni bir dəqiq məlumat söyləyə bilmərəm. Amma məsələni bu tərəfdən yanaşıram ki, ABŞ-da təhsil alıb deyə buna daha çox önəm vermək. Yenə deyirəm, onlarla, yüzlərlə insan hər gün qanunu pozur və cəzalandırılır. Tamam, amma icazə verin bir məqamı vurğulayım və yaxud Tural bəyin də qeyd elədiyi kimi, onun Amerikada fəaliyyət göstərərkən bir çox fəalların işinə çıxması, bəzi sənədləşmiş işlərin yardım etməsi. Məndə o vaxt heç bir məlumat olmayıb. Yəni, kimi məqamlar var, məsələn, nümunə edilir. Çünki, məhəmcədiyinə canlı nümunədir Tural bəy, o baxımdan birbaşı iştirakı olub. Necə düşünürsünüz, bu səbəb ola bilərmi? Düzdür, Amerikadan çox gənc gəlir, hər Amerikadan gələn gənci həbs etmirlər, amma onun keçmişinə nəzər salanda siz necə düşünürsünüz, bütün bunlar səbəb ola bilərmi? Mən inanmıram, yəni onu inanmıram. Çox bir istisna hallarda belə bir şey ola bilər, amma inanmıram, çünki mən özüm də yəni həm Azərbaycanda məhkəmə proseslərində iştirak edib, beynəlxalq platformalarda bu və ya digər formada çıxış edib. Mənim hələ Azərbaycana gələndə bu və ya digər formada təbii ki, hər hansı bir dövlət qurumlarına dəvət edib, müzakirələr olub, məsləhətləşmələr olub, Azərbaycanla bağlı daha hansı işlər görə bilərik deyə vətəndaş cəmiyyəti, dövlət qurumları olaraq koordinasiyalı şəkildə. Amma heç bir halda mənə təzyiq mi deyim, təhdid mi deyim, heç bir belə bir şey olmuyor. Yəni, tam Əmir, mənə də gəlir. Əmir, sizə bir sual deyim. Baxın, siz hakimsiz və yaxud da polis nəfərsiz və tutalım ki, ehtimal eləyək ki, Emin polisin tələbinə, qanunun tələbinə tabi olmayıb. Qanunun tələbə tabi olmamaq nə demək? Məsələn, deyə bilər şəxsiyyət vəsiqənizi verin, o da deyə vermirəm, deyə gedib bölməyə, bu tabi olmamaq. Tutan tabi olmadı, aparıldı bölməyə və çıxarıldı məhkəmə qarşısına. Baxın, Amerikada təhsil alıb, heç bir cinayəti yox. Onun heç bir baxınlığı yox. Amerikanın bölüm qırağı, ali təhsillidir, mədəni insandır, heç bir cinayət törətməyib, cəmiyyət üçün təhlükəsi yoxdur. Belə bir gəncə bir polisə tabi olmamağa görə lap tutalım ki, olmayıb. 30 sutqa həbs cəzası vermək sizcə, yəni ədalətlidir. Hansı ki, ölkə prezidenti də bu yaxınlarda fərman imzaladı ki, o cəzaların daha humanistləşdirilməsi. Cəzaların humanistləşdirilməsi məsələsi qoyulur, amma baxın, 30 sutqa, hətta cinayət işlərində, bəzi cinayət maddələrində həbs müddəti sayılır. Hansısa cinayətin qarşılığı sayılır. Yəni 30 sutqa nə deməkdir? 30 sutqa, 25 sutqa bu hakimlər gözlərini yumurlar 30 və mən o saxlama təhsilxanalarını görmüşəm. Onu soruşacaqdım sizdən ki, 30 sutqa orada qalmağın özü nə deməkdir? Hansı şəraitdə qalınır? Bu o 30 ailə ilə görüşü üzr istəyirəm, icazə Təbii. Verilir mi həmin müddətdə hansı üstünlükləri olur və hansı kısıtlamaları olur tipdə? Üstünlükləri odur ki, kitab oxumağa vaxt olur. Qalan baxın, o 30 sutqa saxlanılan Binəqədi saxlama təcridxana deyək də, müvəqqəti saxlama məntəqəsidir, tək oradadır Bakıda və ora hesablanmışdı köhnə qanununa görə 15 sutqa saxlama müddətinə və sonradan bu qanuna görə uzadıldı və maksimum saxlama müddəti 90 günə qədər artırıldı. Amma bugün 30 sutqa orada nə idman eləmək, nə normal yerimək, nə tutalım bir çay içmək istəyirsən, orada qapını döyməlisən, dəmir qapının orada da bir 10-dan 15-ə yaxın kamera var, 2 dənə də polis işçi var, yazıqların işi çay daşımaqdır. Mənə su gətir, çay içim, mənə yəni, qətiyyən mümkün deyil. Otaqda heç bir ailə ilə görüş istisna hallarda xüsusi ajiyatajlar qopsa, plan eləsə, onu da ailə ilə görüş imkan verir. Üstünlük deyəndə bayaq digər təcridxanalardan və yaxud digər qapalı əksinə, Kürdəxanı daha rahatdır bu məsələlərdə, çünki Kürdəxanda radio var, televiziya var, bir belə deyək, kamerada bir qızdırıcı olur ki, çay içə bilirsən, yəni şərait daha uyğundur, bir məkanın olur. Ancaq burada ümumiyyətlə mümkün deyil. Yəni burada heç, baxın, son qaydalara görə mənim də bir uzun müddət bundan bağlı. Hətta yatacağın üstündə oturmağa icazə vermirlər ki, xeyr ol, oturma. Sən ancaq orada taxta stollar, stollar düzəldiblər, bərkidilmiş şəkildə yerə və sökənəcəyi olmayan stollardır. Orada oturmalısan 24 saat və yatana qədər. Və gəzinti yeri, belə deyək də, bir 3 metrin 10 metrə 30 kvadrat metrdir və orada da ən azı indi 200-ə yaxın adam var. Fikirləşin, 200-ə yaxın adam o eyni gəzinti yerində maksimum 5 nəfər şəklində nə qədər gəzə bilərlər orada. Yəni, nəinki orada qeyri-insani artıq yaşayır. Hətta yeni rəhbərlikdə hər gələn yeni rəhbərlik, hər təyin olunan yeni nadzor, belə deyək, o
baxıb, nəzarətçi özünün şəxsi prinsiplərini filan yürüdür. Yəni çox bərbad bir şərait var orada. Yəni belə bir şəraitdə insanları salmaq nədir, nədir ki, sən polisə tabi olmamısan, cərimə elə. 100 manat, 150 manat var da alternativin. Bu nədir elə 30 sutka, 10 il, 20 il, bu olmaz, insanların həyatından uğrama olmaz. Baxın, üzr istəyirəm, bunu da deyim. İlkin Rüstəmzadə 5 ildir adam həbsdədir, Seymur Həzi 5 ildir həbsdədir, olsun İlqar Məmmədov, olsun Nardaran, yəni bu insanların ömürlərindən gedir. Bu biraz hər şey qoyuram qırağa, siyasət, yəni bu uğurlanır, insanlar... Bir yaşında evladı olub, tutulub çıxanda artıq evladı onu tanımır və o hər ikisi üçün itirilmiş vaxtdır. Bu nədir? Bu nə siyasi rəqabətdir? Bu nə kafadır? Bu nə yanaşmadır? Bu nə düşmənçilikdir nəhayətində? Əmir bəy, bayaq verilişdən öncə də biz bir qısaca söhbət edirik, onu da mən xatırlatdım ki, Dövlət İmtahan Mərkəzi bugünlərdə açıqlama vermişdi ki, xarici təhsil alan tələbələrin işlə təmin olunması məsələsində bir çağırış var, bir açıq qapı var, müraciət edə bilərlər və s. Sanki bundan cəmi bir sutka sonra isə Emin Aslanın həbsi xəbəri yayıldı ki, baxmayaraq ki, siz tərəfdarsınız ki, onun Amerikada təhsil alma məsələsini bu məsələdə xüsusi hallandırılmaz, amma bu bir də bir faktdır. Necə düşünürsünüz, bunun özü paradoksal mənzərə yaratmırmı, xarici təhsil alan tələbələrə sanki gözünü qorxutmurmu? Onsuz da xarici təhsil alan tələbələrin böyük əksəriyyəti, özümüz bilirik ki, ölkəyə qayıdıb burada işləməyin tərəfdarı olmurlar. Daha çox təhsil aldıqları yerdə qalmağa üstünlük verirlər. Və bu kimi faktorların özü mane olur mu? Bu gəlişin qapısını daha da bağlayır mı fikirlərcə? Yəni, yenə deyirəm, xaricdə təhsil almaq yaxşı şeydir. Dövlət də buna böyük investisiya ayırır, diqqət ayırır və dediyiniz məsələ də çox müsbət aldı ki, dövlət qurumlarında məhz xaricdə təhsil alan gənclərimiz, vətəndaşlarımız işləsin. Amma bu heç də xaricdə təhsil alan insanın qanun qarşısında immunitet əldə etməsi demək deyil. Yəni, təbii ki, o məsələ ilə bağlı Tural bəy biraz öncə söylədi. Mən o adını çəkdiyiniz şəxslərin, xüsusən də gənclərin heç birinin cəza çəkmə məsələsində, belə deyil, türmədə qalmasını arzulamazdım, onların tezliklə azadlığa çıxmasını istərdim və mən inanıram ki, ölkə rəhbərliyi ilə növbəti sərəncamları ilə bir humanist addım ataraq onları tezliklə azadlığa buraxacaq. Bu məsələnin digər tərəfi, bu cəza çəkmə məsələlərində qalmaq məsələsi şərtlərdə dünyanın hər bir yerində ən belə əfsanəvi bizə gələn Norveçdə belə bəzən deyirlər türmə. Yəni, bu, əgər cəmiyyət üçün bu və ya digər formada təhlükəli şəxs isə qanunu pozubsa, təbii ki, o cəmiyyətdən təcrid olunmalıdır və onun təcrid olunduğu məkan heç də onun evi kimi rahat ola bilməz. Yəni. Təbii ki, mən də istəyirəm, müəyyən müsbət adımlar atılsın, cəza çəkmə məsələləri daha rahat olsun, amma ora ev qədər komfortlu ola bilməz. Sizin sualınıza gəldikdə isə, yəni xaricdə təhsil alan gənclər, ümumiyyətlə xaricə gedən Azərbaycan, xaricə gedən vətəndaşlar, xüsusən də təhsil alan gənclər həmin ölkələrin belə deyək, atmosferinə adaptasiya olmağa çalışırlar. Mən 5 il Moskvada oxuduğum müddətdə belə deyək, bir qədər daha beynəlmiləl həyat tərzinə alışdım. Mənim eyni qrupda erməni millətinə olan şəxslər də var idi, ruslar, digər vətəndaşlar da vardı. Mən artıq daha beynəlmiləl olmağa çalışırdım. Yəni bu kimi gənclər həm də belə deyək, zərif bir bənd kimi olurlar və yerli ölkələrin belə deyək, xüsusi xidmət orqanlarının, dövlət qurumlarının təsir altına düşə bilirlər. Mən elə öz təcrübəmdən deyə bilərəm. Mən Rusiya Prezidenti və Dövlət Tarixi Akademiyasında ikinci ali təhsil alırdım və bizim mənimlə eyni qrupda təhsil alanlar hamısı Rusiyanın müxtəlif dövlət qurumlarında çalışırlar. Elə bizim sinif rəhbərimiz Federal Təhlükəsizlik Xidmətinin mayoruydu. Yəni o zaman-zaman yəni mənimlə digər, yəni orada təhsil alan digər xalqlarda olan tələbələrlə öz aləmində profilaktik söhbətlər eləməyə çalışırdı ki, yəni nə vaxtsa Rusiyada qalmaq, Rusiya dövləti üçün çalışmaq, Rusiyanın vətəndaşı olmaq. Təbii ki, biz vətənimizi sevən vətənpərvər, millətçi bir şəxs olaraq belə cəhdləri hər zaman dəf eləmişik, amma bunu dəf eləyə bilməyən, müəyyən zaman müddətində həmin ölkələrin maraqlı dairələrinin təsir altına düşən və ya həmin ölkələrdə fəaliyyət göstərən beynəlxalq təşkilatların müəyyən maddi və maliyyə qarşılığı
qarşılığında təsir altına düşən və sonradan Azərbaycana qarşı köklənən, Azərbaycanın milli maraqlarına qarşı fəaliyyət göstərən gənclərimiz də var. Yəni, yəni onlar... işarə mi edirsiniz ki, Emin Aslan? Yox, yəni söylədən, Emin, yenə deyirəm, mən Emin Aslanı tanımırdım. Yəni, son 2-3 gün ərzində mən onu tanıdım. Onun fəaliyyəti ilə bağlı heç bir məlumatım yoxdur və onun nəyə görə saxlanılmasının detalları da barədə bir şey dəqiq deyə bilmərəm. Sadəcə Tural bəyənin söylədiyinə görə ki, xaricdə təhsil alan gənclər, yəni biz təbii təhsil altına düşə bilər və belə bir onlarla yüzlərlə faktlar var. Yəni bu təkcə sadəcə bizdə mətbuatda hər zaman Amerika, Qərbdə təhsil alan gənclər olur. İran İslam Respublikasında bizim yüzlərlə gənclərimiz var, gedirlər Qum şəhərində, digər şəhərlərdə pulsuz dini təhsil alırlar. 4 il, 5 il mədrəsədə təhsil alırlar və sonra onların Azərbaycanı geri döndüyündə Azərbaycanda belə deyək bir İslam dövləti qurmaq, Azərbaycanın İranla birləşməsi, deyim, İran yönümlü siyasət yürütməsinə çalışan və bu istiqamətdə daha sonra radikal qruplaşmalara qoşulan onlarla yüzlərlə azərbaycanlılar var ki, onlar bugün cəzalarını çəkirlər. Bu tək İranda deyil, digər Rusiyada da var, qərb yönündə də var, yəni digər ölkələrdə də var, Ərəb ölkələrində də var ki, Səudiyyə Ərəbistanında təhsil alır, daha sonra gəlib burada imam kimi fəaliyyət göstərir, amma IŞİD və digər beynəlxalq terror təşkilatlarına qoşulur. Hər bir ölkə üçün spesifik olur. Yəni İrandır, Səudiyyə Ərəbistanıdır, digər Ərəb ölkələrində təhsil alan gənclər ayrı, qərb ölkələri, ABŞ tam ayrı yəni. Subyekt bu biləsə ehtimallar üzərindədir. Yox, konkret faktlar var, yəni konkret faktlar var. Konkret fakt faktlar üzərində danışılmalıdır. Əgər Emin və digərini mən adlarını çəkdiyim, yəni biz bu günə məsəl üçün 20-yə yaxın gənc var ki, mən düşünürəm ki, 20-dən də artıq olar. Ki, sırf siyasi motivli həbsdədirlər. Əgər onlara qarşı hansısa belə ittiham varsa, konkret deyilsin. Əgər məsələn, İran İslam Respublikası və digər yerlərdə təsir altına düşmək olursa, başda Allah Şükür Paşazadə olmaqla Qafqaz Müsəlmanlar İdarəsinin, Fətva İdarəsinin hamısı qumda oxuyublar və özü də nə vaxtdan oxuyublar. Və konkret faktlarınız var mı? Mən həm də Amerikada Amerikada təhsil alıb da təsir altına düşən, sonra Azərbaycanda və onunla bağlı konkret cinayət işi qaldırılıb, birbaşa kimisə artıq Türkiyənin altında tutmaqdır, şübhəli. Yəni mən konkret nə mənada? Yəni mən bu sahə üzrə bir araşdırma aparmıram, yəni xüsusi bir bu sahə üzrə ixtisas tapmamışam. Ümumi mənzərəyə baxsaq, məsələn, mən hər ay demək olar ki, xaricdə oluram, Avropa ölkələrində oluram, orada hər səfərində də Azərbaycanla bağlı hər hansı bir fəaliyyətimiz olur. Ermənistan səfirliklərinin qarşısında tədbirlər, Azərbaycan milli bayramları ilə, Dağlı Qarabağ, digər məsələlərlə bağlı çıxışlarımız olur. Amma Avropada təhsil alan, xüsusən də Amerikada təhsil alan gənclər heç vaxt bu istiqamətdə, bu və ya digər formada nə özləri müstəqil şəkildə fəaliyyət göstərmirlər, nə də belə deyək, bu fəaliyyətlərə dəstək olmurlar. Əksinə, harada anti-Azərbaycan dairələri varsa, belə deyək, harada Azərbaycanın milli maraqlarına yönəlik bir tədbir varsa, konferans varsa, orada ön sıralarda. Ödəniş əsasında mı olur? Yəni, hər şey ola bilər. Məsələn, bugün Vaşinqtonda Freedom House hər hansı bir tədbir keçirsə, belə deyək, Emin Milli və digərləri dərhal oradadırlar. Yəni, bu sanki bir fürsətdir. Mən Emin Hüseynov barəsində demək istəyirəm. Yəni, Emin Hüseynovla biz çox böyük, gözəl münasibətlərimiz olub uzun illər Azərbaycanda. Mən onunla Avropa Şurası Parlament Asambleyasında eyni sessiyada müzakirələrdə iştirak eləmişik. Mən elə ötən sessiyada yanvar ayında Ermənistan prezidentinə qarşı bir aksiya keçirəndə əlimdə yüklər var idi, Dilgəm Əsgərov, Şahbaz Ülüyevin fotoları var idi. Emindən xahiş edirəm ki, Emin, sən də mənə dəstək ol. Bu hamımızın milli məsələsidir. Hər halda bu mənim şəxsi ailəvi məsələm deyil. Azərbaycan milli məsələsi. Sən də mənə dəstək ol. Bilirsən, məni bu məsələlərə qatma. Yəni, mən tamam başqa, mənim burada Avropalı dostlarım var. Onlar görərlər, mənə nə deyə bilərlər. Yəni, mən demirəm 100% bütün Avropa yönümlü, Avropada təhsil alan gənclər belədir. Amma tanıdığım şəxslər üzərindən belə bir nəticəyə gəlirəm ki, onlar daha çox Avropa dairələrinin, belə deyək, donor təşkilatların marağına gələ biləcək fəaliyyətlərə üstünlük verirlər. Bu maraq da nədir? Azərbaycana qarşı çərpi açmaq, Azərbaycan dövlətinə qarşı hər hansı bir tədbirlərdə iştirak eləmək, demokratiya, insan haqları məsələlərini qabardaraq Azərbaycan hökumətinə, Azərbaycan iqtidarına qarşı bir savaş açmaq. Amma Dağlı Qarabağ məsələsi bugün Tural bəy deməyinə razılaşar ki, siyasi əqidəsindən, kimliyindən tutduğu bölgədən asılı olmayan hamımızın bir yaralı yeridir və xaricdə yaşayan istər iqtidar yönlü, istər müxalifət yönlü, müstəqil gənclər hamı bu məsələdə yekdil olmalıdır. Təəssüflər olsun ki, biz o dəstəyi
Mən şəxsən öz təcrübəmdə görə bilmirəm. Nə o Emin, o Hüseynovdan görə bilmirəm, nə digərlərinə görə bilmirəm. Əksinə onlardan təbii, yəni görə bilmirəm. Yəni heç bir dəstək yoxdur. Yəni konkret olaraq Tural bəy işarə edirsiz, Tural bəylə yəni elə bir konkretləşdirmə məsələsində yox. Çünki həm dəqiq bir şey deyil. Yəni Aşba qarşısında biz aksiya eləyəndə hər zaman istər Orduxan, Teymurxan olsun, digərləri onlar Azərbaycan hakimiyyətinə qarşı aksiya keçirirlər. Yəni bu burada mən hələ bir dəfə görməmişəm ki, onlar bizə bir dərd desinlər, Əhməd, sənin siyasi baxışlarınla razı deyiləm. Sənin o düşüncələrinlə razı deyiləm, amma sənin Dağlıq Qarabağla bağlı, Azərbaycanlı girovlarla bağlı fəaliyyətinə dəstək verəcəyik. Bu kamp, bu aksiya bitəndən sonra yenə hamımız öz siyasi mövqeyində qalacaq. Elə bir sağlam yanaşma mən görməmişəm. Onlar ancaq, hətta imkanları olsa Əhmədə belə o aşbada, adətdə bir mani olmağa çalışarlar. Yəni, mən belə Əhməd bəyin iddiaları yetərincə ciddidir, xüsusən də müxalifətçi gənclər və eləcə də xaricdə fəaliyyət göstərən gənclərlə bağlı. Həqiqətən düşünürsünüz ki, onun dediyi kimi xaricdə Qarabağ məsələsi prioritet deyil, daha çox belə deyək, beynəlxalq qurumların onların maliyyə dəstəyi verə biləcəyi məsələlərlə bağlı danışmaq daha. Bilirsiniz, bu Əhməd bəyin fəaliyyətini mən izləyirəm, yəni əsasən o Qarabağda bizim ərazimizdə əsir saxlanılan vətəndaşlarla bağlı, hətta bizim vətəndaş, Rusiya vətəndaşı rəsmi olaraq, amma Azərbaycan üstəlik müdafiəsini, yəni biz alqışlayırıq ondan bağlı. Yəni, mənim üçün Qarabağ, bizim üçün məsəl üçün şəxsən AK Parti olsun və ya biz elə əvvəl də bu istiqamətdə qeyd eləmişdik. Milli maraqlar gələn yerdə bizim üçün siyasət bitər. İstər bu Qarabağ olsun, istər Azərbaycanın müstəqilliyi olsun, suverenliyi olsun. Biz milli maraqlar gələn yerdə bizim üçün iqtidar müxalifət anlayışı yoxdur və mən sizə əmin edirəm ki, müxalifət partiyalarının böyük əksəriyyətində böyük kəsim bu düşüncədədir. Məsələn, 2 aprel savaşlarında məsələn, nə mən, nə mənim ətrafımda tanıdığım heç kim həmin əməliyyatlar barədə bir mənfi fikir belə yazmadı. Yəni ki, əksinə tam həmin dövrəmdə ölkənin, dövlətin yürütdüyü siyasətin yanında durduq və bundan sonra da əgər nəsə olarsa yenə eləyəcəyik. Əhməd bəyin, Əhməd o aksiyalarda siz iştirak edərdinizmi? Təbii ki, Emin Hüseynovu təklif edilmiyiz. Emin Hüseynovu mən çoxdan tanıyıram, Əhməd bəydən də, yəni 2005-ci ildən tanıyıram Emin Hüseynovu. İndi ola bilsin o xarakter elədi. Baxın, Əhməd bəyin dediyində hansı nüanslar var? Bəziləri Azərbaycanda insan haqları deyə istifadə edib, oturduqları yerdə üzərinə dividend qazanmaq işinə məşğul da bu faktdır. Bunu mən əndə Əhməd bəy öz müşahidələrimlə deyir, amma mən sübutlarla deyə bilərəm ki, həmin insanları biz burada adi iclasa dəvət edə bilmirdik. Adi, yəni icazəli aksiyalara belə gəlmirdilər ki, bəli üzüm düşər, şəklim düşər, görünərəm filan, amma bugün oradan baxırsan ki, aslan kəsiliblər, pələng olublar və bizə mübarizə yolu öyrədirlər. Yəni, bu var, bu danılmazdır. Amma təhlükəsizlik məsələsi də var da, yox? Məsəl üçün, onu qəbul, yəni burada o aksiyada iştirak edərsə, həbs olunmaq ehtimalı var, amma Avropada onu edərsə, həbs olunmaq ehtimalı yoxdur. Olsun, amma o hər şeyin öz yeri var və sən orada mübarizə aparırsansa, burada mübarizə aparana ağır vermək bir statusun yoxdur, kimliyindən asılı olmayaraq. Sizi bu Rəsul Quliyevdən tutmuş, ta ən sıralı üzünə qədər. Yəni, qardaş, gəl, tutur burada 160 siyasi məhbusdan nəyin artıqdır? Olan evlatları yoxdur, olan həyatı yoxdur, olan ailələri yoxdur. Amma mən gedənlər qınamıram. Yəni, hələ seçimi özüdür. Amma seçiminin gətirdiyi belə deyək, addımları da cavab verməlidir. Amma Əhməd bəy burada bir nüansı da belə deyək də buna qatışdırır. Baxın, sabah mən də gedə bilərəm Avropa tam bir şurasına, hansısa tam parlament assambleyasına. Mən çıxış edə bilərəm ki, Azərbaycanda insan haqları pozulur, demokratiya yoxdur, partiyaların fəaliyyəti məhdudlaşdırılır filan. İndi mən də olacam Azərbaycan düşməni. Yəni baxın, biz mən onu tərəfdarıyam ki, biz orada bu sözümüzü deyiriksə, hal necə ki, məsəl üçün Əhməd bəy vurğuluyor ki, məsəl orada ancaq Azərbaycan əleyhinə, nə olur olsun, hökumət əleyhinə danışa, eyni fikirdə hakimiyyətdədir. Əgər orada bir kəlmə müxalif söz deyirsə, bu qərb dairələrini işləyir, bu dövlətçilik əleyhinədir, bu dövlət maraqlarını belə deyək, güdmür. Baxın, mən Avropa və ya qərb aşığı deyiləm, bunu bilənlər zaten bilir. Mən milli dəyərlərimizi, milli, yəni Avropanın da bu demokratiya, insan haqları sahəsindəki ikiyüzlülüyünü belə görmüşük. Mən, baxın, bizim siyasətimiz budur. Bugün biz deyirik ki, Azərbaycan hökuməti 3 milyarda yaxın rüşvət verib də tutam Avropaya. Baxın, Azərbaycan hökumətini qınayırıq ki, niyə rüşvət verirsən, niyə xalqın pulunu onlara yedirirsən? Eyni zamanda 3 milyarda alan Avropanın da qınamağın tərəfdarıyıq biz. Bəs o niyə alır? Bu verir, o niyə alır? Yəni bizim üçün
obyektivlik olmalıdır. Bəs bu gün orada kimsə gedirsə, haqqını tələb edirsə, məsəl üçün deyək, burada tutulur, söylür, döyülür, oğurlanır və qaçır orada hansısa çıxışlar edirsə, onu da qaralamaq olmaz. Onu da demək olmaz ki, bunun məqsədi qrant almaqdır. Mən sizə bir söz deyim, elə insanların çoxunda heç kim tanımıram. Həqiqətən burdan, yəni o baskılara görə qaçan, doğrudan da o təzyiqlərə görə gedən, burada yaşayaması mümkün olmayan insanlar, hansı ki Avropada məskunlar, onlar çox adam tanımır. Onlar gedirlər, sakit başlarına sağlar həyatlar. Amma kimlər ki çox danışır, baxırsan ki, qardaş, keçmişin hanı? Buradakı mübarizə nədən ibarət olur? Çox nəzərdir, siz mənə çox maraqlıdır, konkretləşdirək mümkünsə. Çünki xaricdə bu dəqiqə səsi çıxan, belə demək mümkünsə, çox adam var. Valla, siz onların hansından istəyirsiniz, soruşun ki, Tural bəy belə deyir, qoy desinlər səhv deyir, mən fərqi yoxdur, onlara debat edirəm. Əslində, Tural bəy doğru deyir, mən təbii ki, onu fikrimi ümumiləşdirmirəm, mən inanıram ki, siz mən uzun illərdə tanıyıram, fəaliyyətinizi izləyirəm. Sağlam müxalif düşüncəli insan, mən düşünürəm ki, beynəlxalq platformada əgər danışmaq şansı varsa, bir dəfə belə deyə, özünün üzləşdiyi problemlərlə bağlı məsələ qaldıranda, ümumən də Azərbaycanın üzləşdiyi məsələ, mən yəni, elə bilməyin ki, mən bir fərd olaraq, vətəndaş cəmiyyətinin üzvü olaraq, yəni mənim ətrafımda da hər şey əladır. Mən elə 2015-ci il deputat seçkiləri, parlament seçkiləri zamanında kifayət qədər yerli səviyyədə, Qax rayonu səviyyəsində, yerli məmurlar tərəfindən kifayət qədər təzyiqlərə məruz qalmışam. Amma mən heç bir halda seçkidən sonra iştirak elədiyim beynəlxalq tədbirlərdə bunu qabartmamışam. Çünki məsələ Əhməd Şahidov formatında... Amma qabaca bilərdiniz. Bilərdim, yəni amma... Hükümət, baxın, bizim hökumət gedib Avropa parlamenti qarşısında öhdəlik götürürsə, yəni onun qarşısında götürür də ölkəmiz. Və biz ona şikayət edəndə deyir, niyə ona şikayət edirsən? Sual yaranır, onda sən niyə onun qarşısında öhdəlik götürürsən? Yəni, mən əgər düşünürəmsə ki, əgər Əhməd, sənin bugün adətdə bir çıxış imkanın var. Sən bu bir çıxış imkanını seçkilərdə, Qax rayon, nə bilim, icra hakimiyyətinin sənə qarşı hansısa bir təzyiqlərini qabardırsan, yoxsa Azərbaycanlı girovların məsələsi. Təbii ki, mən bu, mənim şəxsi maraqlarım ikinci plandadır, ölkəmin milli maraqları. Amma təəssüflər olsun ki, mən tək Emin Hüseynov nümunəsi deyil, yəni istər Xərci İsmail olsun, onun 2014-dür, yoxsa 15-ci ildə səhv eləmirəmsə mənə qarşı digər o şəxslərlə o arxa çevirmə aksiyası oldu və ya Agos qəzetində işləyən Arzu Qeybullayeva hər zaman ATƏT-də bizim Qarabağla bağlı məsələlərdə çıxış eləyəndə o hətta mane belə olmağa çalışır. Mən xatırlayıram 2017-ci ildə Viyana'da ATƏT-in bir toplantısı idi. Biz Azərbaycan məsələsi ilə bağlı danışırdı və Arzu Qeybullayeva moderator idi. 3 dəfə mənim səsimi kəsməyə çalışırdı. Halbuki mən Azərbaycan iqtidarını müdafiə eləyəcək heç bir fikir səsləndirmirəm. Amma hərəkəti hökumət deyir. Burada özlərinin dəvət elədiyi müşahidəçi misiyası çıxış edir. Bunlar onların üstünə hücum çəkir və sözlərini kəsirlər. Yəni, belə demək mümkünsə, hakimiyyət neymirsə qarşısına çıxır. Aydın. Yəni, hakimiyyətdən asılıdır. İcazə verin bu mərhələdən etibarən biz oxucuların da suallarını Bəli. Cavablandıraq. Çünki sırasız suallar gəlir, onlara da vaxt ayıraq mümkünsə. Oxuculardan da xahiş edirik ki, etika çərçivəsi daxilində suallar yazsınlar. Bəzi mövqelər var, biz onları oxumayacaq, indidən elan edim. Oral Aliyev adlı oxucumuz deyir ki, Əhməd bəydən xahiş edin, Emrun təhsil aldığı ali məktəbin adını tələffüz etsin, əmin olun ki, edə bilməyəcək. Yəni, mən ümumiyyətlə o adını çəkdiyini şəxsi tanımıram. Onu, yəni, mən bayaqca qeyd elədim, onun hansı universitetə təhsil aldığını da bilmirəm. Amma tələffüzə qalsa, Allah şükür, mən beynəlxalq təşkilatlarda Rusça, İngilizcə danışan tələffüzlə bağlı heç bir problem yoxdur. O vətəndaş özünün, onun adını tələffüz eləmək istəməzdim. Etik qaydalara uyğun deyil, amma yəni bu çox əsasız bir sualdır. Çünki Emin Aslanı mən ümumiyyətlə tanımıram. Onun harada təhsil almasını da barədə məlumatı. Azad Saniyev adlı oxucumuz deyir ki, Salam Əhməd bəy, siz və ya dostlarınız, hüquqşünaslardan kimlər 1 milyondan artıq özəlləşdirmə çeklərini istifadə edə bilməyən insanların hüququnu pulsuz müdafiə etməyə hazırdır? Mən, bilirsiniz necədir, mən əsasən beynəlxalq platformada fəaliyyət göstərirəm və mən əldə elədiyim o çıxış şanslarını da əsasən Azərbaycanın ən prioritet məsələləri ilə bağlı. Mən demirəm, Azərbaycanda bugün təkcə problem Dağlıq Qarabağ münaqişəsidir, qaçqınlarımızdır, girovlarımızdır, digər problemlərimiz də var, hər sahədə boşluqlar var, çətinliklər var. Amma yəni, əgər mənim bir çıxış şansım varsa, mən ATƏT-də mən sizə sual verəm, elə oxucumuza sual verəm.
özəlləşdirmə çeklərindən mi danışmalıyam, yoxsa 4 ildir ki, artıq iyulun 11-də Dilgəm Əsgərov, Şahbaz Güliyə 4 ildir ki, Şuşa həbsxanasında saxlanılır. Onların o məsələsini qaldırın. Təbii ki, onlar müraciət olarsa, pulsuz deyəndə, yəni mənim də əməyimin haqqı var, yəni ki, yəni pulsuz bir dəfə olar yəni, amma pulsuz mən səmimi deyim, yalandan burada pafos danışmaq istəmirəm. Əgər mən hər hansı bir iş görürəmsə, özəlliklə də bu mülkü məsələdirsə, təbii ki, bunun bir haqqı var yəni. Aydındır. Quşqar Əliyev adlı oxucumuz deyir ki, gənclərin üz qarası olan Fərid Şahbazlı ilə yaxınlığının səbəbi nədir? Onu onun kimi biri ilə sizin nə əlaqəniz ola bilər? Mən Quşqar bəydən də digər oxuculardan da xahiş edirəm ki, insanlara üz istəyirəm. Yəni təhqir etməyin. Sözünüz varsa, sualınız varsa, normal şəkildə onu heç bir təhqir elementi olmadan da yaza bilərsiniz. Problem yox, mən bu suala cavab verə bilərəm. Mən xarakter etibarilə çox demokratik insanam, illa təhqir dolu suala da cavab verə bilərəm. O üz qarası dediyiniz dırnaq arası Fərid Şahbazlı Azərbaycanın, mən onu şəxsən tanıyıram. Türkiyədə, Kipirdə, Gürcüstanda, Ukraynada təmənnasız olaraq onun bu dəqiqə bəlkə cibində yəni bahalı maşını yoxdur, bahalı evi yoxdur, amma o 6 ildir ki İstanbulun çeşidli müxtəlif universitetlərində Xocalı ədalət həftəsi keçirilir və o cibindən bunu qoyur. Yəni elə bir gəncə siyasi baxışlarınız fərqlidir deyə üz qarası deyirsinizsə, siz onu verən suala verən mən şəxsən müraciət etməsəm, siz Azərbaycan üçün nə eləmişsiniz və ya özə təmənnasız. Yəni Fərid Şahbazlı, yenə deyirəm ki, mən həm son 6 ildir o Xocalı ədalət həftəsi keçirilir İstanbulda, beynəlxalq mətbuata çıxış edir. Yəni nə dərəcədə ədalətlidir elə bir gəncə onun iqtidarı müdafiə edən fikirlərinə görə belə təhdid eləmək, şantaj eləmək. Bəli, bilirsiniz, bu aqressiya indi oxuyur Sevinç xanım, yəni orada hiss olunur aqressiya. Yəni mən aqressiyanın tərəfdarı deyirəm. Ancaq bu aqressiyanın doğurma səbəbləri. O səbəblər inanın sizin nə biz deyil, nə Fərid Şahbazlı deyil. Yox, bax, deyil, amma mənim və sizin müdafiə elədiyiniz, belə deyək də, indiki halda sizin müdafiə elədiyiniz hakimiyyətin atdığı addımlar da aqressiyanı doğuran. Düzdür, yəni, məsəl üçün, o insan baxır ki, Emin Bün heç nədən 30 sutka alıb və o, ona 30 sutka həbs cəzası verən bir hökuməti, məsəl üçün, deyir, Əhməd bəy müdafiə edir, avtomatik aqressiya doğur. Yəni, biz siyasətin bu aqressiyadan arınmasının tərəfdarı, təhqirdən, amma bunun üçün birinci addımı kim atmalıdır? Təbii ki, hakimiyyət xoşgörü addımlar atmalıdır, diyaloq mühiti yaradır. Yəni, vətəndaşlarınla, ya, bu yaralı yerimizdir. Baxın, mən yenə qeyd edirəm, bir ara Avropadakı mühacirətdəkilər təhqiramız, o video müraciətlər yayında da mən qeyd edirəm. Ya, olmaz, bizim dəyərlərimiz var, mənəviyyatımız var və səbəb nə olur olsun, təhqir olmaz. Ancaq, baxın, bu düşmənçiliyin axırı hara gətirib çıxardır. Yəni, sabah Konstantinopolun türklər tərəfindən işğal olunmasının səbəblərindən biri də onun içindəki əhalinin, yəni şəhərin əhalisinin yerli hakimiyyətdən narazılığı idi. Yəni, onlar orada artıq öz hökumətini görməkdənsə, müsəlmanı görmək istəyir. Yəni, bu vətəndaşla düşmənçilik mühiti yaradacaqsa, bu artıq fəsadlara gətirəcək. Aynen. Yəni, düzdür, indi Fərid Cavan oğlandır, saytları var, rəhbərliyini eləyir, özü mən biləm dayı-dayı filan da olmuyor bizim dildə desə. Özü üçün ancaq, baxın, ona qarşı aqressiya onun mövqeyinə görə, siyasi mövqeyinə görə. Aydındır. Səbuhi Mübariz Abbasov isə mövqe bildirir ki, hamı qanun qarşısında bərabərdir. Raşpa deyə bir oxucumuz deyir ki, bu bir anormal faktor ki, Azərbaycanda siyasətlə məşğul olmaq cinayətdir. İstəyirsən, divara dırmaş, bunun əksini mənə sübut edə bilməzsiniz. Düz. Yəni, Azərbaycanda ən təhlükəli fəaliyyət növü siyasət. Amma yəni, bəndə siyasətlə özümün, məşğul olmuram. Mən siyasətlə məşğul olmuram, yəni özümdə siyasət. Amma siz zamanında deputat köməkçisi olmuşsunuz. Yəni o siyasət, xeyr, yəni mən vətəndaşı olduğum bir ölkənin dövlət qurumlarında çalışmaq mənim də haqqımdır. Mən də Milli Məclisin əməkdaşı olmuşam, yəni bunun siyasətən nə dərəcədə aidiyyatı var, mən bilmirəm, sadəcə bəlli bir seçki dairəsi üzrə vətəndaşların müraciətlərini qəbul edir. Siz deputat olmuşsunuz, siz deputat olmaq istəyirsiniz. Hə, siz deputat köməkçisi məsələsiniz. Olmuşsunuz deputat köməkçisi, eyni zamanda deputat olmaq istəyirsiniz. Bunun özü siyasətlə məşğul olmaq deyil mi? Yəni, iki, bir mənada deyil. Siyasətlə məşğul olmaq istəyir, imkan verməyib. Yəni, siyasətlə məşğul olmaq, mən Kral bəyin timsalında deyə bilərəm ki, AK Parti başqanıdır, siyasi proseslərə münasibət bildirir, siyasi proseslərdə iştirak edir. Mən bilmirəm, yəni kənardan necə görünürəm, mən özüm bir siyasətçi kimi görmürəm. Yəni, yəni birisi təhlükəli deyil Azərbaycanda, siyasətlə məşğul olmaq. Yəni, inanmıram, yəni təhlükəli olsun. Aydındır.
Cahid İsmailoğlu adlı oxucumuz soruşur ki, bu mövzu niyə hüquqşünaslarla müzakirə etmirsiniz? Cahid bəy, xatırladırıq ki, qonaqlarımızın biri hüquqşünasdır və digəri də... Cahid bəy belə cavab vermək olar. Hüquqşünas gəlib nə deyəcək? Məsələn, həbsin prosedur qaydaları və yaxud da bu siyasi aktdır. Əslində, bu həbs siyasi məsələdir. Burada heç bir hüquqi problem yoxdur. Gedin, baxın, protokol da yazılıb. Adi bir nüans deyim, bizi hansısa bir tədbirdən sonra tutub aparırlar bölməyə. Bölmədə bizim həbsimiz haqqında. İndi Əhməd bəy bilər, hüquqşünas akt tərtib olunmalıdır. Necə saxlanırsa, imzalat versin, imzalat çəkilir və o akt əsasında məhkəmə prosesi keçirilir. Baxın, polis bölməsinin bir 30-a yaxın əməkdaşı heç bir akt tərtib edə bilmirdi. Məcbur oldu Bakı Baş Prokurorluğundan nümayəndələr gəlirdi, onlar yazdırdılar onların əvəzinə. Yəni hüquqşünas gəlib burada nədən danışacaq? Hüquqşünas gəlib deyəcək ki, adamı tutublar 48 saat sonra bizə geri haqqında məlumat verirlər. Yəni bu hüquqi bir akt deyil ki, bunu hüquqşünaslar müzakirə edir. Bu sırf siyasi bir aktdır belə. Gülnaz Qəmbərli oxucularımızdan və jurnalist həmkarımız Əhsən Tural deyir. Azad Saniyev, salam bəylər, sizcə 1 milyondan artıq insanların qanunla qorunan hüquqlarının pozulması ictimai rezonans doğura bilərmi? Sizin ailədə 1997-ci ildə özəlləşdirmə çeklərini alan olubdumu? Ulu Öndər Heydər Əliyevin xalqa verdiyi vədi yadınızdadırmı? Deyə soruşur. Yəni, bilmirəm, özəlləşdirmə çekinin bu hal-hazırda gündəmə gəlməsin nədən qaynaqlanır, amma mən xatırlayıramsa, yəni bizim ailəmiz üzərimizə düşən özəlləşdirmə çeklərindən faydalı şəkildə istifadə elədi, yəni biz onu metro qarşısında almadıq, satmadıq. Biz satdıq o vaxt, 40 yəni biz, Şirvanı satdıq. Allah bazar edir. yəni, bilmirəm, yəni, bugün üçün aktual, nə dərəcdə aktual mövzudur, mən sanmıram. Yəni. Mən bir kəlmə deyim, bilirsiniz, qiymətli kağızlar anlayışı var. Mən də bu məsələnin iqtisadi məsələ olduğunu düşünürəm. Dövlət çap edib, qiymətli kağız dediyi, belə deyək, məhsula sahib durmalıdır. Sahib çıxmalıdır. Və bu gün əgər əllərdə o aksiya, o özəlləşdirmə çekləri varsa, təbii ki, dövlət bunun qarşılığını və ya qiymətləndirməsi və ya özəlləşdirmə, mən bilən hələ böyük obyektlər var ki, özəlləşdirməyə çıxacaq. Ya onları yenidən, yəni bu insanlar məqdur, belə deyək də, zərər çəkməməlidirlər. Ki, mən saxlamışam, sən burada dövlət öhdəliyin var, dövlət atributları var və sahib dur. Bu bir mənalıdır. Aydın, Maksud Əliyev adlı oxucumuz deyir ki, xahiş edirəm Əhməd bəyə sual verin ki, bu Azərbaycan iqtidarının borcu deyilmi öz torpaqlarında əsir götürülən vətəndaşını ermənidən ala bilmir və başda dediniz ki, məhkəmələrin hamısı açıq keçirilə bilməz. Sual, dövlət o zaman nəyə yarayır? Bilirsiniz, bu girovlarla bağlı bu proseslərin azdan çoxdan içində olan bir şəxs kimi heç də hər şey kənardan asan görünməsin. Bəzən sosial şəbəkələrdə deyirlər, iki vətəndaşını erməni girovluğundan azad edə bilməyən dövlət falan. Yəni, söhbət Ermənistandan gelir. Ermənistan bizim düşmən ölkədir və iki şəxsi də həbs eləyib və bu biz indi öz həqiqətlərimizdə var. Təbii ki, Ermənistan tərəfinin də həqiqət sandığı bir məqamlar var və erməni lobisinin Avropadakı fəaliyyəti var. Biz də ATƏT-də, Aşvada, BMT, Cenevrə ofisində bu ilə bağlı görüşlərimiz olur. Heç də hər kəs bizi haqlı tərəf kimi qəbul eləmir. Yəni, bizə də əks argumentlər ortaya çıxarırlar, yəni erməni lobbisi və Ermənistanın dəstəklədiyi güclər bizə əks, onların da əllərində müəyyən video görüntülər var, yəni belə deyək də, indi biz bu girovlarla bağlı müdafiə edirik, amma onların da bıraxdığı bəzi səhvlər var ki, bu zaman-zaman bizim fəaliyyətimizi yarı-bayarı azaldır, bizə qarşı əks argument kimi istifadə olunur. Yəni, bugün Azərbaycan dövləti, yəni əsil itkin düşmüş vətəndaşlar üzrə dövlət komitəsi təbii ki, tək o iki vətəndaşla deyil, tək iki azərbaycanlı deyil, digər vətəndaşlarla bağlı fəaliyyət də var və vətəndaş cəmiyyəti olaraq da bizdə fəaliyyətimiz var. Mən o insanlarımıza səslənirəm, yəni hər şeyi dövlətdən gözləmək, dövləti bir kult olaraq, bir bina olaraq görmək və ondan nəsə olmaq da doğru deyil. Bugün elə Amerikanı götürsək, Türkiyəni götürsək, dövlət bizim hər birimizin içində, ürəyimizdə, qanımızda, canımızdan, yəni dövlətdən nəsə istəyəndə mən də dövlətə nə verə bilərəm deyə düşünmək lazımdır. Bizim bu dövlət hamımızındır, bu ölkə hamımızındır, hamımızın üzərinə bir məsuliyyət düşür.
Biz bir vətəndaş cəmiyyəti olaraq bu məsələdə dövlətə dəstək olmalıyıq. Müəyyən beynəlxalq tribunalarda dövlətin deyə bilmədiyimiz məsələləri vətəndaş cəmiyyəti olaraq bizlər deyirik. Yəni bu hamımız bu işdə məsuliyyətimiz var. Yəni bu həm Dilqəm Əsgərov, Şahbaz Quliyev və digər qurumlarımızla bağlı. Məsələ sırf siyasi kontekstdən yanaşmaq və Azərbaycan iqtidarını belə deyək, tənqid eləmək çox asandır. Yəni gəlin bu işin içinə girəyə görə bu məsələni Avropa İnsan Hüquqları Məhkəməsinə qaldıra bilərikmi? Bunu necə ola, hansı prosedurları keçməli? Avropada olan erməni lobbisi bizə hansı bariyerləri üzərimizə? Çox asandır kənardan baxıb söz demək. Açıq məhkəmə yenə deyirəm, Azərbaycanda hər gün onlarla yüzlərlə məhkəmələr keçilir. Bunun hamısını açıq eləmək, video, foto, görüntülər onda inandırım sizi, yəni çox maraqsız olar. Mən elə bu gün Nəsrin məhkəməsində idim, üzr istəyirəm. 1 saat ərzində 20 dəqiqə olmaqla 3 dəfə məhkəmə, 3 dənə məhkəmə keçirildi. Bank kredit borcları, nə bilim qonşunun qonşuya şikayəti. Bunun hamısı elə deyil, video görüntülər açıq. Hərənin dərdi özünə əziz. Təbii, təbii. Bizim üçün maraqsız olan kimin üçün maraqlıdır? Adi vətəndaş dediyimiz həbs olunursa, əmlakına həbs qoyulursa, tam bank. Onun hüququ var, getsin. Və əgər dövlət açıq məhkəməni təmin edə bilmirsə, onu qanunda yazmamalıdır. Dövlət o özünün çıxartdığı qərarlara icra edə bilmirsə, o dövlətdəki boşluqdur yəni. Keçək yenidən qaydaq suallara və rəylərə. Əbdülməcid Tural bəy əla açıqlamadır, deyir. Teymur Abbaslı salamlayır sizin hər ikinizi. Hansıda Aynur deyir ki, halalı Tural başqan, yenə də haqlı danışırsınız, əhsən. Fərid Vəli Bəyev, Tural bəy çox gözəl dedi, siyasi rəqabət sağlam olmalıdır, deyir. Maksud Dəliyev, Tural bəy yenə nakaut edir, Yaşa bəy deyir. Kənan Hacı Əkbəroğlu'lar mövqeylərdir, biz qarışmırıq, oxucular izləyirlər, mövqeylərini və suallarını bildirirlər. Kənan Hacı Əkbəroğlu deyir ki, salam Sevinç xanım, məndən iki dostum, qonağınıza da salam deyin. Hər ikisində də bir sualım var. Sağlam cəmiyyət deyəndə nəyi nəzərdə tuturlar? Azərbaycan cəmiyyəti sağlam cəmiyyətləşibmi? Sizcə Azərbaycan cəmiyyəti kriminallaşıbmı? Deyə sual verir Kənan Hacı Əkbəroğlu. Yəni mən o Tural bəyin tərəfdarlarını, Tural bəyin çıxışlarını bəyənənləri, insanları da salamlayıram. Yəni mən bir Azərbaycanı sevən insanam. Mən ola bilər həm iqtidar düşərgəsində, müxalif düşərgəsində bəzi belə deyək, qüsurlu yanaşmalar var. Yəni, bir insan özü kimi düşünən insanları təqsir edirsə, bu eqoizmdir, faşizmdir. Mən Tural bəyi də, ümumiyyətlə, məni orada bəzi təhqir edən insanları da, bəyənməyən insanları da sevirəm. Çünki mən Azərbaycanımı sevirəm. Azərbaycan hamıyla bir yerdə Azərbaycandır. O ki, qaldı o sağlam cəmiyyətə, mən də Kənan bəyə sözünə qüvvət olaraq, təbii elə bu yazışmalar, bu tənqidlər göstərir ki, cəmiyyətimiz hələ də sağlam düşünə bilmir. Yəni, toplum olaraq ancaq öz qruplaşma var. Yəni, insanlar özü kimi düşünən insanlara meyil edir, qarşı tərəfə qarşı dözümsüzlük nümayiş elətdirir. Bugün burada Əhmədi təhqir edənlər inandırım sizi, 3 ay bundan əvvəl Ser Sarkisyana qarşı Əhməd etiraz aksiyası edəndə Əhmədə halal olsun vətən, oğlu, səninlə fəxr edir deyən insanlardır. Ondan kişinə görə çox sağ ol. Yəni, yəni seçkilər vaxtı, seçkilər vaxtı mən qaxda az təminatlı ailələrə, kasıb ailələrlə görüş keçirdim, şəhid anası ilə görüş keçirdim. İnandırım sizi, o insanlar mənə minlərlə, yüzlərlə komment yazırlar, hal olsun sənə. İndi nə oldu Əhməd, yəni sizin siyasi baxışlarınızı paylaşmır, bölüşmür deyə mən yəni nakautamı düşdüm yəni. Mənim üçün böyük şərəf deyən Tural bəyin tərəfindən nakauta düşdüm. Amma məsələyə bu cür yanaşmaq yəni biraz qərəzlidir. Elə bu müzakirələr göstərir ki, Kənan Hacıoğlu'nun dediyi kimi cəmiyyətimiz hələ sağlam düşünmür yəni. Cəmiyyətimiz milli maraqlardan deyil, bir qrupların, bir belə deyək də, yəni siyasi çevrələrin maraqlarından çıxış edir. Ona görə biz hələ bir ola bilməmişik yəni. Mən yəni o münasibət bildirim ümumiyyətlə əhsən eşq olsa. Yəni mən burada Əhməd bəyin mövqeyi bəlkə də belə deyək də hakimiyyətin mövqeyini müdafiə edən insanların içində ən belə normalıdır, demokratik idi. Mən çox istəyərdim ki, hakimiyyət nümayəndələrinin böyük əksəriyyəti belə debat aparsın. Fikrini müdafiə edib, onun da haqlı gördüyü tərəflər var. Bizim də, yəni eyni, məsəl üçün deyək də, bu da Yeni Azərbaycan partiyalarının üzvləri də qoşulsa, baxsalar, eyni sözləri Əhməd bəyə tərif edəcəklər, bizi tənqid edəcəklər. Yəni, biz zaten belə bir cəmiyyətin olmağını istəyirik ki, bax, mədəni şəkildə oturaq, üzbəüz diskusiyamızı eləyək və bunun da nəticəsini seçkilərdə alaq. Yəni, küçələrdə yumruq davasında yox, məhkəmələrdə yox. Yəni, baxın, bugün mənim gəncliyim 18 yaşından bu tərəfə. Ya məhkəmənin içində olub, ya qapısının ağzında kimisə məhkəməsi olub, onu görür. Yəni, belə olmamalıdır və bunda təbii ki, kriminallaşma da olacaq, aqressiya da olacaq. Onda təbii ki, 18 yaşlı uşaq əlinə tutalım, o spreyi alıb gelib haralarsa nəsə yazacaq. Yəni, bu
bu qarşıdurmaların olmaması üçün mümbit şərait olmalıdır. Yəni insanlar qulaq asılmalıdır, dinlənilməlidir, qırmızı xətlər qoyulmalıdır. Bu mənim kimi düşünmürsənsə düşmənsən təfəkkürü böyük müxalifətdə də var, iqtidarda da tam razıyam. Ancaq bunun təməlini kim qoyub? Sən müxalifətdəsən işləyə bilməzsən, sən müxalifətdəsən danışa bilməzsən, sən müxalifətçin qorunursan, böyük vəzifət tutanmazsan və bu düşmənçilik qütbləşmə gətirəcək. Özdə biz hansı dönəmdə yaşayırıq? Qarabağ kimi bir problemimiz var, Rusiya başımızın üstündə, İran cənubdan, yəni bu məsələləri baxın. Hakimiyyət nəticə çıxartmalıdır. Yəni Əhməd bəy yenə qeyd edirəm, mənim Əhməd bəyə şəxsi problemim yoxdur və onun o vətəndaş cəmiyyəti kimi yürütdüyü işi də tam dəstəkləyirəm də, alqışlayıram da. Yəni tək dövlətin də üzərinə düz qeyd edirəm, dövlətin də üzərinə atmaq olmaz. Məsələn Putin deyə bilmədiyi bir çox sözü jurnalist vasitəsilə deyə və yaxud da tam vətəndaş cəmiyyət vasitəsilə deyə. Bizdə də təbii ki, bu Dilqən və Şahbaz bəyin məsələsini ancaq dövlət qaldıra bilməz. Vətəndaş cəmiyyətdə müxalifət də, iqtidar da qaldırmalıdır. Bu məsələlərdə birgəlik olmalıdır. Və biz burada vuruşmuruq. Yəni, mən nakaut olmaq və ya nakaut etmək kimi. Arvad Əsgərov adlı oxucumuz deyir ki, Əhməd bəyin məntiqi ilə Rusiya bazarlarında alver edənlər də verbovka oluna bilərlər. İndi nə ilə hamısını tutub salsınlar onu içəri? Yəni mən elə bir şey demədim. Yəni sözüm xaricdə olan, xaricdə olan və xaricdə təhsil alan, lap yaşayan hər bir insan təbii ki, həmin ölkədəki anti-Azərbaycan qüvvələrin təsir dairəsinə düşə bilər. Bunu təcrübə də göstərir. Bu normal bir yanaşmadır. Yəni belə dünyada kəşfiyyat, əks kəşfiyyat deyə bir ənənə var, tarix var, təcrübə var. Yəni burada qeyri-adi bir şey yoxdur. Mən heç də demirəm ki, Moskvada işləyənlər, bazarda işləyənlər azmı yəni ki, zaman-zaman istər Gürcüstanda olsun, istər Rusiyada olsun, digər ölkələrdə, İranda yaşayıb, təhsil alıb, daha sonra Azərbaycana qarşı fəaliyyət göstərən azmı? Yəni, bu təcrübə göstərir, praktikalar var, rəqəmlər var. Amma bunu heç də ümumiləşdirmək olmaz. Rusiyada mənim qohum əqrəbalarım da daxil olmaq 3 milyon azərbaycanlı var. Onlar yəni vətəninə, dövlətinə, bayrağına sadiq insanlardır. Aydındır. Qoşqar Əliyev adlı oxucumuz deyir ki, Əhməd bəyə sual verin ki, məhz parlament seçkilərindən namizədliyini irəli sürdüyü üçün sonra onun ölkədən çıxışına qeyri-rəsmi qadağa qoyulandan sonra Dilqən və Şahbazın azadlığı üzrə aksiyaya qoşuldu. Niyə ondan əvvəl heç bir prosesdə iştirak etmədi? Xeyr, çox yanlış məlumatdır. Dilqən Əsgər o Şahbaz bilə 2014-cü ilin iyul ayının 11-də saxlanılıblar, girov tutulublar və mən 2014-cü ilin sonlarında da ATƏT-də Avropa Şurasında fəaliyyətim var. 2015-ci ildə də seçkilərdə də yəni mən belə deyə inamlı qələbə qazansam da indi reallıq budur ki, yəni ikinci yerə layiq görüldüm. Amma məsələ ondadır ki, heç də mənim çıxışıma heç zaman qadağa qoyulmayıb yəni ölkədə. Mən istədiyim zaman hətta noyabrın biri seçkilər oldu. Noyabrın səhv eləmirəmsə 6-sı mən artıq Sloveniyadaydım. Sadəcə seçkidən sonra biraz insanların mənə ümidi, sevgisi və nəticənin ürəkaçan olmaması məndə bir daxili belə deyə Türklər demiş, bulanım yaratdı, bir depressiyamı deyim, yəni biraz fikirlərimi toplamağa çalışdım və bir neçə ay Bakıda oldum, yəni ölkədən çıxmadım, biraz ruh düşkünlüyü də vardı, amma yenidən yəni gücümü toparlayıb yenə mən fəaliyyətimə davam elətdirirəm. Heç bir zaman mənim ölkədən çıxışıma qeyri-rəsmi nə deməkdir? Yəni rəsmi qadağa nədir? Qeyri-rəsmi nədir? Rəsmi odur ki, yəni sən sərhəd gömrük buraxılış məntəqəsindən keçəndə sizi geri qaytarırlar. Yəni 3 cür yəni stop var, geri götürmə. Ona heç bir mən üzləşməmişəm. İstənilən anda xaricə gedib gəlirəm. Heç bir problem yoxdur mənim. O daxili mənim fikirlərim idi. Özümü toparlamağa çalışırdım. Bir neçə ay evdə idim, Azərbaycandaydım. Oktay Əliyev adlı oxucumuz elə yeri gəlmişkən soruşur ki, nə vaxt baxırıqsa Əhməd bəy xarici ölkədədir, səfərlərdədir, bu qədər xarici ölkədə səfər etmək üçün pulu hardan alır? Yəni, mən, bu sualı mənə dəfələrlə verirlər. Yəni, mən çox səmimi insanam, yenə deyirəm, bir mənalı şəkildə mən elə bir sizin verdiyiniz bu şansdan istifadə etmək istəyirəm. Mən Azərbaycanda bir nəfər, ya dövlət qurumumu deyim, ya qeyri-hökumət təşkilatı, bir nəfər, nə bilim, iş adamı, bir vətəndaş durub deyə bilməz ki, mən Əhməd Şahidova bu qədər pul vermişəm. Yəni, onun hansısa xarici, heç bir yəni. Mən ümumiyyətlə, maliyyə mənbələrim, təbii, hamısı mənim şəxsi, belə deyə, imkanlarım hesabıma, ailə, indi mən burada oturub detalları açıqlamaq istəmirəm, mənim iki maşınım var idi, onun ikisini də satmışam, nə bilim, bu biraz mənim şəxsi işimdir, amma heç bir halda, mən 36 yaşım var, indiyə kimi nə Azərbaycan dövlətindən, nə Azərbaycanda hər hansı bir dövlət nümayəndəsində heç kimdən qəpik də almamışam və mənim ona görə bu cür debatlara, bu cür belə deyə, insan qarşısında çıxışa
çıxış eləmək hər zaman alınım açıqdır ki, çünki mən bunu öz cibimdən edirəm, yəni öz şəxsi mənfəətim hesabını edirəm. Yəni mənim yenə deyirəm, bəzi Avropa layihələrində, beynəlxalq layihələrdə iştirakçılığım var və bundan payım var, mənim gəlirlərim var, amma bunun Azərbaycana heç bir aidiyyatı yoxdur. Aydındır. Sonra Elçin Həsənov deyir ki, Əhməd müəllim istəsə danışıb 15 sutkaya sala bilər, mən buna əminəm, qeyri-ciddi bir şərtdir, amma söhbət 30 sutkanın azaldılması məsələsidir. Niyə, apellyasiya şikayəti verilir, orada da Əhməd bəy, yəni vəkil kimi çıxış edib. Təbii, yəni bizə müraciət olsa, mən yenə deyirəm, mən heç bir şəxsin, xüsusən də gəncin və gəncin belə deyək, yəni cəza çəkməsini istəməzdim, amma qanunlar var, yəni bəzən ədalət yəni humanizmdən kənar da ola bilər. Yəni amma yəni mənə müraciət olunsa mən də çalışaram ki, yəni o məsələdə bir öz yardımımı toxunum. Aydındır. Xəyal Mehdizadə adlı oxucumuz soruşur ki, hansı maraqdan, hansı savaşdan danışılır? Bilmirəm, sual biraz ritorik oldu. Yəni bir qrupların mı deyəlim, bir belə deyək, həm Azərbaycan daxilində, həm Azərbaycan xaricində bizim insanlarımız bir növ parçalanıb. Siyasi qruplar mı deyim, hətta indi son illər, xüsusən də QHT-lər bir qrup şəklində formalaşmağa başlayıblar, öz fəaliyyətləri var. Yəni mənim davam nədir? Yəni biz hələ də bütöv bir Azərbaycan ola bilməmişik, Azərbaycan adına bir yumru ola bilməmişik. Yəni. Ola bu bəy, kim idi sual verən bəyimiz? Xəyal Mehdizadə. Xəyal bəy ya cəmiyyəti izləmir, ya bizdə yaşamır. Çünki Azərbaycan hansı sahəsində savaş yoxdur, maraq yoxdur. İstər bu müxalifət daxili olsun, iqtidar daxili olsun, müxalifət iqtidar arası olsun, mətbuat olsun. Yəni zaten hər yer savaş və maraqdır. Sadəcə olaraq bu da təbiidir, amma biz bu savaş və maraqların daha sivil qaydalara indirilməsinin, daha sivil bir formaya oturtulmasının tərəfdarıyıq. Yəni marağın olmadığı bir yerdə nə ola bilər? Yəni marağı zaten hər bir insanın bu və digər formada marağı var. Yəni ki bu marağın olmaması mümkün deyil. Mümkün deyil. Kənan Hacıbəroğlu deyir ki, mən şəxsən Əhməd bəy ilə həm şərikəm bu fikirdə və onunla Qarabağ məsələsində bir yer dəyik. Kənan bəyin özü də Qarabağ qazisidir, gənc yaşlarında. Yəni 18 yaşında, yəni daha gənc yaşlarında Qarabağda vuruşan bir insandır. Mən İsveçdə, Stokholmda Kənan bəylə görüşmüşəm. Təbii ki, bir-birimizin siyasi baxışlarını bölüşmürük və bir-birimizə təzyiq eləmək də fikrimiz yoxdur. Amma ortaq gəldiyimiz məqam nədir? Dağlıq Qarabağ, yəni Azərbaycan ərazi bütövlüyü. Ona görə mən deyirəm ki, yəni, siyasi əqidəsindən asılı olmayaraq hər bir insan yəni, milli məsələlərdə bir olmalıdır. Yəni. Məhəmmədəli Heydər Nəbiyev deyir ki, başından ilənmiş balığın özünün xilasa ehtiyacı var. Ümumi bir mövqeyd. Elçin Həsənov deyir ki, haqlı da olsan belə xaricdə yaşayıb dövlət əleyhinə təbliğat aparmaq vətənə xəyanətə bərabərdir. Xatırladım həm sizə, həm oxuculara ki, oxucular müzakirə gedişində hər bizim ikimizə reaksiya verirlər. O baxımdan bu bizim az öncə xaricdə yaşayan Azərbaycanların apardığı mübarizə ilə bağlı məsələyə bir mövqeydir. Aydın Şükür deyir, hazır ki, adlı oxucu... Yəni, hakimiyyət səbəb verməməlidir buna. Yəni, belə deyil, yəni, səbəb olmadan nə danışım? Bax, mən qərəzliyəm, istəyirəm hökumətin, dövlətin əleyhinə danışım. Əgər səbəb yoxsa nədən danışacağam? Deyəcəm ki, niyə yaxşı maaş verirlər, niyə yaxşı şərait yaradılır, niyə dövlət çiçəklənir, deyə bilməyəcəm. Yəni, səbəb verilməməlidir. Ən basit. Aydın Şükür adlı oxucumuz deyir ki, Qarabağ məsələsi də əsirlərin məsələsi də Azərbaycandakı siyasi sistemin məsələsidir. Azərbaycanda siyasi sistem düzəlməyincə nə Qarabağ nə də əsirlərin məsələsi düzəlməz. Siyasi sistemə qarşı dirəniş göstərmədən Qarabağ məsələsi ilə məşğul olmaq, siyasi xal qazanmaq cəhdindən başqa bir şey deyil. Oxucumuz məşğul olmaqla yıldırnaqda yazılır. Mən düşünmürəm yəni bu məsələnin, yəni biz Ermənistanla üzüzəyik. Bunu da son illərə qədər deyirdilər ki, Sir Sarkisyan hakimiyyəti, Qarabağ klanı filan və tarix də göstərdi ki, Paşinyan da gəldi və yenə daha çox Azərbaycana düşmən nifrət püskürüb. Azərbaycanda belə deyə, yəni siyasi iqtidar başqa bir qüvvələr də təmsil olunsa belə, yenə Ermənistanın bizə düşmən mövqeyi bu və ya digər formada özünü əks elətdirəcək. Yəni bu sırf mən deyərdim milli məsələləri ikinci plana keçirmək cəhdi, yəni doğru yanaşma deyil. Bizim əsas problemimiz təbii ki, Dağlıq Qarabağdır. 1 milyon insanın hüquqlarıdır, yüzlərlə girovlarımız var. Təbii ki, daxildə də müəyyən boşluqlar var. Bunu hamımız birlikdə, yəni belə sağlam müzakirələrlə həll etməliyik. Bəli, Qarabağ məsələsini mən də o baxımdan, yəni hətta müxalif partiya olaraq, hətta indi bizim fəaliyyəti bilən bilir. Mən Qarabağ Azərbaycana qaytaracaq hökumətin 50 il qalmasının tərəfdarıyam.
Kaş qaytarsın, kim olur olsun, qaytarsın Qarabağ, 50 il qalsın, sesi keçirməz, qalsın. Yəni, baxın, dövlət ərazi üzərində formalaşır, torpaq üzərində. Biz zaten itirə-itirə gəlmişik. Bugün hakimiyyətdə kimdir, kim deyil. Zamanında da bu səhvlərə yol verdiyimiz üçün biz bugün bu durumdayıq. Yəni, mənim üçün, məsəl üçün, Qarabağ məsələsi bir nömrəli məsələdir. Bundan sonra gəlir daxili demokratiya, beynəlxalq əlaqələr filan filan. Yəni, bu şəxsən mənim üçün belədir. İndi bilmirəm. Digər bəylər nə düşünürlər? Məhəmməd Əli Heydər Nəbiyev adlı oxucumuz deyir ki, əcdahaya 160 qurban bəs deyildi. Söhbət siyasi məhbus sayından gedir. Elmin Kazım Ritorik suallar üstündən keçirik. Tural bəy, konkret olaraq xahiş edirəm, siyasi mühitin sağlamlaşdırılması üçün hökumət hansı addımları atmalıdır? Buna cavab verin və bu niyə vacibdir? Və siz bunun əlamətlərini görürsünüzmü? Xahiş edirəm, qısa-qısa cavab verin, vaxtımız yıxınlaşmaq üzrədir. Siyasi mühitin yaxşılaşdırılması üçün ilk addım 160 siyasi məhbusu bir fərmanla, fərmandan azad eləməkdir. Olan içində teröristi yoxdur, təhlükəli insanlar yoxdur, hamısı ziyalı, mədəni insanlardır, onların ailələrlə görüşdürüb bir barışıq mühit yaratmaq lazım. İkinci mərhələdə hakimiyyət, müxalifət, iqtidar dialoqu, vətəndaş cəmiyyəti dialoqu, açıq mətbuat önündə debatlar təşkil olunmalıdır. Üçüncü mərhələdə parlament seçkiləri, bir ədalətli parlament seçkiləri keçirmək, xalqın iradəsinlə bir qanunverici orqan formalaşmalıdır və bu addımlar təbii ki, davamlı olmalıdır. Yəni, ən məsəl üçün deyək, birinci addım İlham Əliyev bugün fərman imzalı, fərman imzalı və 160 məhbus azad olunur. Görün cəmiyyətdəki bu gərginlik nə qədər azalacaq, görün aqressiya nə qədər azalacaq. Yəni, nəyə lazımdır? Güya ki, biz bugün 160 məhbusu bıraxsalar İlham Əliyev və hakimiyyət, onlar gəlib Azərbaycanda hakimiyyət dəyişikliyi eləyəcəklər. Yəni, zaten onlar dünənə sıraya günə qədər azad idilər və hökumət dəyişməmişdi ki. Yəni, nədir bu, bunu... Xəyal Mirtizadə adlı oxucumuz deyir ki, Əhməd bəy nə zamansa siyasi məhbusların hüquqlarının müdafiəsinə qalxıbmı? Əhməd bəyin iqtidardan bu kimi çıxışlarla nəsə umması doğrudurmu? Mən ümumiyyətlə yenə deyirəm, heç kimdən nəsə ummuram və yenə dediyim kimi mən indiyə kimi nə Azərbaycan iqtidarından, nə Azərbaycan dövlətindən, ümumiyyətlə Azərbaycanda heç kimdən bir qəpik, bir qara qəpik belə əldə eləməmişəm və bunu da gözləmirəm, ummuram. Bu mənim vətəndaş mövqeyimdir. Biz də adətən cəmiyyətdə öyrəşmişik, yəni bir kimsə hansısa tərəfi müdafiə edirsə, dərhal ondan nəsə umur, yəni. Kimsə kimisə mövqeyi üst-üstə düşürsə, ya onun adamı mı və ya ondan nəsə bir mükafat mı alıb? Yəni, mən özümü bu məsələdə tam bir istisna hal hesab edirəm və məni yax, tanıyan insanlar, dostlarım, yaxın çevrəm də bilir ki, mən indiyə kimi gördüklərmişim, tam yəni, şəxsi büdcəmlə həyata keçirmişəm. O ki, qaldı o dediyiniz siyasi məhbuslar məsələsində, mən hər zaman sağlam düşünürəm. Mən gedirəm beynəlxalq təşkilatlarda, görürəm ki, əgər Emin Milli, Emin Hüseynov, digərləri bu dediyiniz şəxslərlə bağlı intensiv bir mübarizə aparırlar olan azadlığa çıxması üçün heç kim Azərbaycanlı girovlar barədə danışmırsa, o misiyanı mən öz üzərimə götürürəm. Yəni, çünki belə özündən razılıq kimi çıxmasın, əgər beynəlxalq platformada girovlarımızla bağlı başqa bir ikinci, üçüncü şəxs tanıyırsınızsa mənə deyin. Yəni, o boşluğu mən öz timsalımda doldururam ki, Emin Hüseynovun demədiyi, deməyə qorxduğu və ya çəkindiyi, utandığı məsələdən Əhməd sən danış. Çünki insanlar hər halda Ermənistan tərəfdə, yəni ermənilərin əlində, belə deyək, ora bizim torpaqlardır. Şuşa həbsxanasında 4 ildir həbs yatan azərbaycanlıları Emin Hüseynov, nə Xədicə İsmayıl, nə Arzu Qeybullah, nə Emin Milli heç bir zaman müdafiə eləməyiblər. O sualı onlara vermək lazımdır ki, nə üçün sizin Avropada əlaqələriniz Əhməd Şahidovdan və digərlərindən daha da güclüdür, intensivdir? Bax, maraq güdün də, məsəl üçün Temür xanı burada boks ringində davaya çağıran millət vəkilindənsə, Əhməd bəy otursa pis olar, ən azından yəni, mədəni diskusiya, yox bəy, bilirsiniz, maraq olsun, siyasi maraq olsun, nə var burada? Yəni, zaten hər kəs nə isə qarşılığında nəsə istəyir, tutam Əhməd bəyə maraq var, yaxşı idi, 125 deputat hakimiyyətin hansı fəaliyyət göstərir, hansı debatlara gəlir, hansı açıqdır cəmiyyətə, düzdür, Seyincan, neçə deputatı dəvət edə bilirsiniz, düzdür, yəni, ən azı cəmiyyətə açıq olmaq, söhbət, yəni, hakim Hükümət öz içində bir reform eləsə yaxşıdır. Kommunistləri gətirib yenə də yəni, nəysə. Zamanı Təliyev adlı oxucumuz deyir ki, lütfən Əhməd bəydən soruşun, bugünə qədər yaxın müdafiə edən hansı gənc həbs olunub? Demək ki, həbs olunarkən onun siyasi, insanların siyasi mövqeyi, gənclərin siyasi mövqeyi mühüm məqamdır. Əvvəla mən yəni burada iqtidar nümayəndəsi kimi görünməyin tərəfdarı deyiləm. Heç bir siyasi partiyanın da üzvü deyiləm. Sadəcə Tural bəyin fikirlərinə əks argumentlə çıxış edən bir şəxsəm. Yəni, mən
çox olub yəni. Yəni Yeni Azərbaycan Partiyasının 700 min üzvü var. Bunların ən sıravi üzvləri belə, yəni inanıram ki, yəni dəqiq məlumatım yoxdur, çünki bu sahədə mən ixtisaslaşmıram, mənim tamam başqa işim var. Yəni onların da bu və ya digər formada zaman-zaman kiçik və ya orta səviyyəli qanun pozuntuları olubsa, onlar cinayət məsuliyyətinə cəlb olunublar. Yəni faktımız yox. Yəni faktımız deyən ki, yəni bəzi məmurlarımız olub ki, onlar yəni yeyintilərlə bağlı, korrupsiya ilə bağlı əgər türmədədirlərsə bu gün onlar təbii ki, yəni fərqi yoxdur, onlar Yeni Azərbaycan Partiyasının üzvüdürlərsə vəzifədə ya vəzifədən çıxarılandan sonra demək ki, qanun qarşısında hamı bərabərdir. Ən böyük yap funksioneri belə hər hansı bir qanun pozuntusuna yol verirsə onlar yəni cəzasını alırlar yəni. Aydındır. Maqsud Əliyev yenə sizdən soruşur, sizə suallar da alacaq. Gəl Əhməd bəy, soruşlar ki, xahiş edirəm Əhməd bəyə sual verin ki, bu Azərbaycan iqtidarının biabırçılığı deyil mi, öz torpaqlarında əsir götürülən vətəndaşını erməndən ala bilmir və başda dediniz ki, məhkəmələrin hamısı açıq keçirilə bilməz. Sual, dövlət o zaman nəyə yarayır? Yəni bu biraz təkrar sualdır. Mən yenə deyim ki, yəni bu Azərbaycan, ümumiyyətlə nəinki Azərbaycan iqtidarının, Azərbaycan Respublikasının tək başına çözə biləcəyi bir konflikt deyil. Regionda maraqlı qüvvələr var. Ermənistanın arxasında duran elə birbaşa Rusiya var, qonşu İran var, digər erməni lobbisi, Azərbaycan ordusu istəsə belə fiziki baxımdan bəlkə də bir həftə ərzində, 10 gün ərzində torpaqları işğal edə bilər, amma bir geopolitik maraqlar da var. Yəni Azərbaycan bunu hər zaman nəzərə alır və alacaq. Bu heç də Azərbaycan iqtidarına bağlı deyil. Sabah başqa bir qüvvələrdə olsa, yenə mövcud durumu, maraqları nəzərə almaq məcburiyyətindədir. Aynən. Cavid Hacıbəyli soruşur ki, Tural bəy, Avropa qurumlarının korrupsiya bulaşmasına münasibətinizi bilmək maraqlı olardı. Rüşvətə bulaşanların uzaqlaşdırılması ilə iş bitmiş hesab olunurmu? Bu barədə siz qısaca cavab verin. Mən inanmıram ki, Avropa Parlament Assambleyasında Səhmət Seyidovdan başqa səbəbən ki, 4 nəfər. 4 nəfər, ikisi İspanyadandır, Pedro Adamo. Səhmət Seyidovdan başqa 3 nəfər. Yəni, 3 milyardı 3 nəfərə veriblər. Yəni, təbii ki, bilirsiniz, biz istər müxalifət, iqtidar, fərq eləmir, cəmiyyət olaraq biraz gözü açıq olmalı. Yəni, baxın, Avropadan gəlirsə hər şey yaxşıdır. Əgər tutalım şərqdən və yaxud da digər yerdən gəlirsə pisdir. Və yaxud da bizim özümüzdən gəlirsə pisdir. Belə anlayış yoxdur. Yəni, mən çox, indi xaricdə də olmasa, daxildə bu beynəlxalq təşkilatların nümayəndələri olsun, səfirliklərlə olsun filan, çox görüşlərimiz olub, diskusiyalarımız olub. Yəni, hamısının birinci sözü odur ki, bizim şəxsi maraqlar, dövlət maraqlarımız var. Ondan sonra Azərbaycanda insan haqları, baxın, bugün səhv eləmirəmsə, Amerika senatoru təbrik məktubu göndərib 100 illiklə bağlı. 3 maddə Əfqanistana gedən təyyarələrimiz, enerji təhlükəsi, bir insan haqları və yaxud da filan yoxdur. Yəni, baxın, biz buradan hakimiyyət də bunu nəzərə almalıdır ki, sabah buradakı insan haqlarımızın 160 məhbus Avropanın, Amerikanın o zaman yadına düşür ki, hakimiyyətdən nəsə almaq istəyir və hakimiyyətdən nəsə qopartmaq istəyəndə gətirirlər siyahları, qoyurlar, 160 siyasi məhbus var, söz azadlığı pozulub, seçki şəffaflığı filan. Yəni, hakimiyyətdə səslənirəm, sən ona 3 milyard rüşvət verib, onları neytrallaşdırmaqdan sonra üçün yadı xalqı var və onu həbs eləmə. Yəni, daxildə həll elə öz işləri. Yəni, bu məsələlərdə hakimiyyət də daha diqqətli olmalıdır. Yəni, əgər illada kiməsə rüşvət vermək istəyirsə, xalqına versin. Ən gözəl rüşvət xalqa verilən rüşvətdir. Aydındır. Keçək digər sualları, son suallarda səsləndirib, vaxtımız yekunlaşır, hətta vaxtdan xeyli istifadə etmişik. Xəyal Mehtizadə deyir ki, nəyə görə qonşu ölkədən hər hansı jurnalisti oğurlamağa bacaranlar, nəyə görə hər hansı bir düşmən generalını oğurlayıb iki əsrimizlə dəyişmirlər, yoxsa maraqlı deyilmi? Yəni, o məsələ ilə bağlı mən inanmıram ki, yəni, təbii ki, o Gürcüstandakı Əfqan muxtarlığı məsələsinə işarə edirlər. Mən inanmıram ki, yəni, bu Gürcüstan tərəfi də, belə deyək, hadisənin baş verdiyi ölkə olaraq da onlar da bunu təsdiqləmirlər ki, jurnalisti küçənin ortasından oğurlasınlar. Bu, ən azından, belə deyək, rəsmi məlumatlara əsaslanmaq lazımdır. Ortada heç bir sübut yoxdur. Biz elə Avropa Şurası Parlament Assambleyasında yay ayında Gürcüstanın vice-spikeri ilə və ombudsmanla da bu məsələni müzakirə edirik. Onlar da Əfqan muxtarının və ya qeyri bir şəxsin Tbilisidən oğurlanması faktını təsdiqləmirlər. Yəni, bunu ancaq, belə deyək, maraqlı dairələr, Əfqan muxtarının dostları, biraz da müxalif şəxslər bildirirlər. Amma, yəni, yenə deyirəm, bu məsələ ilə digər bir məsələ arasında yəni, yer və göy qədər fərq var. Təbii ki, Azərbaycan tərəfində də erməni ordusunun əskərləri var, könüllü şəkildə Azərbaycan tərəfinə keçən şəxslər var. Onların da dəyişdirilməsi ilə, azərbaycanlı girovlarından dəyişdirilməsi ilə zaman-zaman məsələ qaldırılıb. Amma, yenə deyirəm, Ermənistan tərəfi bizə düşmən olan
ölkədir, onlar heç bir halda Dirgən və Şahbazı dəyişmək fikrində deyillər. Amma o ki, qaldı bir yenədən iki generalı oğurlamaq, o yenə o pafoslu bir yanaşmadır. Bəli, mən bir nüansım Əfqanla bağlı, amma o sübut da olunmayıb ki, Əfqanın özü cibinə 10 min qoyub gəlib sərhəddi keçib təslim olsun. Yəni, Əfqan zaten ora getmək üçün xeyli əziyyət çəkmişdi. Yəni, mən burada razıyam ki, Gürcüstan hökumətinin və Azərbaycan hökumətinin birgə uğurlu fəaliyyəti, belə deyək. Yəni ki, çünki Gürcüstan da öz maraqları var və o maraqlar gələndə insan haqları unudulmaz. Tarsa Allahlı adlı oxucumuz deyir ki, sualım hər iki qonağadır. Nə üçün Azərbaycan dövləti Avropa İnsan Haqları Məhkəməsinin qərarlarını icra eləmir, məsələn, təzminatları ödəmir? Yəni, mən bildiyim qədərlə o indiyə kimi o Avropa İnsan Haqları Məhkəməsində Azərbaycana qarşı çıxarılan qərarlar, o təzminat məsələlərində zaman-zaman ödənilib. Bilməliyəm, Tural bəyin də timsalında. Mən 3 işdə odmuşam, hələ birini ödəyiblər. Yəni, inşallah ödəyərlər. Yəni. Amma yəni, orada belə bir problem yoxdur. Yəni, o ödənilir zaman-zaman o təzminatlar. Uzun müddətdə ödənilmir və bu özü də, yəni, qanun pozuntusudur və biz bir nüansı da qeyd edelim. Baxın, gecikdirilən hər bir günə Avropa Məhkəməsi tərəfindən qaydalara görə faiz tətbiq olunur. Əgər sabah bir Avropa Məhkəməsi ona istinad edib yeni bir qərar çıxarsa, bu Azərbaycan büdcəsindən neçə milyon dollara, evroya başa gələcək. Odur ki, insanları incitmək lazım deyil. Yəni, məhkəmənin qərarını icra eləsinlər. Yəni, mən bir çox insanları tanıyıram ki, yəni, siyasi liderlər, gənc fəallar, hamısı qalıblar ödənilmir. Yəni, sudan səbəblərə, yəni, heç bir bəhanə yoxdur. Böyük bir məbləğlər də deyilir onlar, yəni ki, belə bir tənlər. Fəxrəddin Dulqadlı oxucumuz deyir ki, Əhməd bəy, bu hakimiyyətdə rüşvətə və korrupsiyaya bulaşmayan neçə nəfər sadalaya bilərsiniz? Mən əvvəla hakimiyyətdə təmsil olunmuram, amma yenə bu rüşvət məsələsinə, korrupsiya məsələsinə bir qədər şəxsi yanaşıram. Mən hələ indiyə kimi həyatımda kimdənsə rüşvət almamışam, kiməsələ rüşvət verməmişəm və mən özümə və ailəmə cavabdır. Həm ailəm də, övladlarım da bu tərbiyə ilə böyüyür. Yəni, mən istəyirəm ki, Azərbaycanda hər bir insan yəni, bu prinsiplə yanaşsın, ətrafa düzdür çətinliklər olur, övladımı bağçaya qoyanda belə gedirəm, deyirlər, yer yoxdur, 3 aydan sonra gəlin, 3 aydan sonra gəlirəm. Amma mübarizəyə davam elətdirirəm, mənə bugün əldə eləmək lazım deyil, ədalətli haqqım olanı əldə edirəm, amma rüşvət vermirəm. Müəyyən zaman-zaman olur çətinliklər, amma o haqlı, ədalətli əldə elədiyim daha şirindir. Yəni, o dediyiniz, inanıram ki, belə minlərlə, yüz minlərlə insan var, amma korrupsiya da olmamış deyil. Ən azından baş prokurorluq yanında korrupsiyaya qarşı mübarizə baş idarəsi var, 10 mərtəbəli binası var. Demək ki, ölkədə müəyyən sahələrdə korrupsiya var ki, dövlət də bu korrupsiyaya qarşı mübarizə aparmaq üçün ayrıca bir qurum təsis edib. Qurum təsis edib, qurumun başına qoyduqları elə özlərəm böyük korrupsiyonerlərdir. İndi o sizin subyektiv fikriniz. Elmir Əzizoğlu adlı oxucumuz deyir, xalqa rüşvət verin də yeni sözü Tural bəy, Anar Əsgərov ona dəstək verir ki, yeni də olsa ürəyə xoş gəlir. Xalqın maraqlarını qoruyur. Aydındır. Oxucularımızın rəyləri də davam edir. Hər iki qonağımıza təklif edirəm ki, verilişdən sonra da özləri də tanış olmaq istəsərlər, yeni müsahibatın canlı yayımına yenidən baxa bilərlər bu verilişi və həmin o rəylərlə, mövqelərlə və sonradan gələcək. Çünki gün ərzində sualları da göndərir oxucularımız bəzən cavablandıra bilərlər. Hər ikinizə təşəkkür edirəm canlı yayımınıza qoşulduğunuz üçün, bizim üçün və cəmiyyət oxucularımız üçün maraqlı olan bu mövzuda fikir mübadiləsi apardığınız üçün oxucularımıza da təşəkkür edirik. Aktivlik göstərdikləri üçün cəmiyyəti və mətbuatı maraqlandıran mövzularla canlı yayında sizlərlə olmağa davam edəcəyik. Bugünlük sağ olun, salamat qalın.